Biz de sana soruyoruz. Ne zaman live'dayız? Paylaştın artık Facebook'ta. O linki ver, ben de öz profilimde paylaşayım da zahmet olmasa. Linki bana Facebook, WhatsApp at zahmet olmasa, ben de şeyde paylaşayım. Şeyde... Feroz, sesimiz necə gəlir? Okay. Okay. Dostlar salam. Hər birinizə xoş gəldik. Ümidvaram ki məni eşidirsiniz. Herkes bir Facebook. Nicat hoş gördü. Sabahın xeyir. Amerika'da bir sabah olmalı. 8-9 yıl. Tende Talks. Herkese hoş gördü sizi. Ben bu prosesi en çok hoşuma gelen bu layihanın adı. Yani aslında olarak. Yani okay, en çok hoşuma geldi herhalde bir layihanın adı. Çünkü düşünüyorum ki yerli trendleri dünyaya tende tanıtmalıyız. Ve tende sırayı ben düşünüyorum ki bizim en büyük bu yine bakımdan en büyük nalaklarını da bilirler. Okey, kendi çok da hoş gördük ve bugün bizim çok şey, çok meraklı 4 fikrimiz olacaktı. Ejderha 4 fikrimiz olacaktı. Ve dünyanın 3 fikrinden, yani Amerika'dan, Şimali Amerika'dan, Asya'dan ve mesela Avrupa'dan konağımız olacak. Almanya'dan ve Çin'den. Yani çok meraklı 4 fikrimiz var ve bu adamlar öz tecrübesinin dövüşüne geldiler. Öz tecrübelerinin tadını tarafına geldik. Ne dedi biz tecrübesine değil. Onlar öz tecrübelerinin tadını tarafına geldiler. Çok hayç edirəm, öz dostlarınızı, tanışlarınızı bura tag edin, linki paylaşmayın, koy hamı görsün. Çünkü hakikaten böyle tedbirler çok olmaz. Sallar olduqca da, salları siz sizinle de paylaşırsınız. Burada çok sanmasını var ya da bilər. Okay. Səsim zayıf gəlir. Səsimə zəhmət olmasa, səsim necə gəlir? Yani komment olarak onu qeyd edir. Bir de danışana daha yaxşı gəlir. Güzel. Böyle daha çok gelirse bir de merak etmeler bildirebilirim. Zaten bu mağazı kısımlarım veya ayrı bir mağazı şeklinde isterim. Bir de onu merak edeyim sonuçta. Ama şimdi ses daha yakışık gelir yoksa yok. Eşitir. Okey. Bu sesiniz yoğun gelir. Bu göre sesiniz nasıl yoğunluktur. Okey. Böyle ne geldi ben? Mağazı şeklinde ümumiyyətlə. Bu da biraz daha dönem oğlumu təsdiq edə bilər ki, background takıları, o da azıqlı. Ve sen de söyleyiştir. Bizim eserde bir tane zahmet olsun bildirin bana. Ses yaşlı yok da yok. Okey. Burada sadece siz oğlumun sesini daha çok manyan işleyeceksiniz. Buna göre bazen özür. Okey, Ela. Şimdi biz böyle diyelim. Bizim ilk fikrimiz var. Günay Hanım. Günay Hanım bize koşulur Almanya'dan. Günay çok maraqlı, çok her tərəfli, çok pozitif, çalışkan bir hanımdır. Ve o bugün bize Almanya tevadarı bari namaz verecektir. İstekliğim böyle bir vaat olacaktı. Ve vakti uzatmadan, kadar uzatmadan ben sözü Günay'a vermek istedim ki Günay Hanım bize öz sözü yapınlar. Bu arada onu diyebilirim ki her fikirin 15 dakika vakti var ve her 4 fikrimiz var. Her iki fikirden bir bize daha doğal teklif olacak. Suallarınız oldukça da suallar zahmet olmasa o vakti yazarsınız ki biz onları cevaplandıralım. Okey. Ömer Hanım. Okey. Çok sağ olun Tural. Doğru, özür istəyirəm. Həm dəvətə görə, həm məni introduce elədiyinizə görə. Düzdür, 15 dəqiqə çox büyük bir vaxt deyil, amma çalışacağım ki, maksimum dərəcədə xaricdə təhsil, xaricdə kariyera qurmaq istəyənlərə maksimum dərəcədə faydalı olun bu 15 dəqiqədə. Amma ondan sonra sual-cavab sesiyasında da bütün suallarınızı hansı məqamlar ki qaranlıq qalıb və s. onları verə bilərsiniz. Özüm haqqında qısa demeyeyim, yəni bir ətraflı məlumat verim ki, məncə sualların çoxu elə bütün təhsil və kariyerla bağlı olan məqamlardan gələcək yəqin ki.
Hal-hazırda Bakıdayım, düzdür, amma Berlində fəaliyyət göstərirəm. Həm doktorantura təhsil alıram Berlin Texnik Universitetində kompüter elmləri ixtisası üzrə, həm Berlin Texnik Universitetinin nəzdində olan Weizenbaum İnstitutu adlı bir institut var. Orada tədqiqatçı olaraq fəaliyyət göstərirəm. Başdan başlamaq istəyirəm. Yəni bütün bu həm təhsil, həm kariyera necə oldu ki, mən bu sahəyə gəldim və ümumi frame eləyəcəm bunu, necə biz dezavantajları avantaja çevirə bilərik. Çünki düşünürəm ki, mənim keysimdə bu çox bəlirgin ola bilər. Çünki hər kəs bilir ki, texniki sahələrdə xanımlar çox deyil. Olsa da belə onlar, belə deyək, 10 il bundan əvvəlki qədər, yəni 10 il bu hal-hazırdakı qədər 10 il bundan öncə xanımlar çox deyildi bu sahədə və bütün qarşıma çıxan çətinliklər və sair, bunları necə biz bütün qarşıma çıxan dezavantajları avantaja necə çevirə bildim? Ümid edirəm ki, çevirə bilmişəm yəni. İlk əvvəl 2008-ci ildə mən 2008-ci ildən 2012-ci ilə qədər Moskva Dövlət Universitetinin Bakı filialı açılmışdı 2008-ci ildə Bakıda. Tətbiqi riyaziyyat fakültəsinə daxil oldum. Qarşımda seçimlər var idi, əlbəttə Bakı Dövlət Universiteti vardı və s. Sadəcə olaraq atamın push eləməyi ilə mən Moskva Dövlət Universitetinə təhsilə başladım və deyə bilərəm ki, peşman deyiləm. Çünki bildiyiniz kimi, yəni professor heyəti Rusiyadan gəlirdi və s. və ilaxır və təhsil sistemi daha intensiv idi. Bizə, belə deyim də, düşünməyi öyrədirdilər orada. Təkcə bizə riyaziyyatı, ali riyaziyyatı və s. yox, amma problemləri həll eləməyi və düzgün düşüncə tərzini öyrədirdilər. Ona görə bunun üzərində çox dayanmayacağım, amma düşünürəm ki, doğru bir seçim oldu. Bu 4 il ərzində sırf özümü təhsilə, yəni universitet təhsilinə yönləndirməməyə çalışdım. O dediyimiz ekstra kurikulum aktivitiləri də mən eləməyə çalışdım. Amma bunu etmək xətrinə yox, yəni ruslar demişkən radikalıcık yox, doğrudan da etmək istədiyim şeyləri etməyə başladım. ISAC, yəqin ki, xəbəriniz var, ISAC təşkilatına qoşuldum. Bu həm xarici dil biliklərimi, həm də ki, communication skill-ləri, bu soft skill-ləri mən özümdə inkişaf elətdirməyə mənə kömək oldu ISAC təşkilatına qoşulmağım. Onunla paralel çox aktiv bir şəkildə bütün o zamanlar baş verən seminarlar, workshoplar həm texniki sahələrdə, həm texniki olmayan sahələrdə, yəni elə bir tədbir yox idi ki, elə bir initiativ yox idi ki, mən orada iştirak eləməyim. Çox yorulurdum, çox belə, yəni saat 11-də falan evə qayıdırdım və çox yorğun bir proses idi, amma onun bəhrələrini də görməyə başladım. Onunla paralel Azercell təqaüdünü qazandım və bu korporativ belə deyək də mühitə bir giriş oldu mənim üçün çox müsbət karyerama və təhsilimə çox müsbət təsir göstərdi və ondan sonra da çox vacib bir şey kompüter, yəni mən tətbiqi riyaziyyat fakültəsində oxuyurdum və bir çox tələbələr o zaman neft sahəsinə yönlənməyə belə də istəyirdilər bizim qrupda, amma mən özümü kompüter elmləri üzrə, ixtisası üzrə getmək istəyirdim. Ona görə də texniki, praktiki biliklərim, yəni texniki teoretik biliklərimi praktiki biliklərə çevirə biləcək bir mühit axtarırdım. Ona görə də Berlində IAST təşkilatının köməyi ilə bir təcrübə proqramına qoşuldum. O da əlbəttə ki, həm universitetimin dəstəyi ilə oldu, həm də özüm biraz proaktivlik göstərdim. Yəni, biri var siz Azərbaycanda, underestimate eləmirəm əlbəttə ki, biri var Azərbaycanda siz İkinci kurs tələbəsi olaraq hər hansı bir şirkətdə, belə deyək, texnoloji şirkətdə təcrübə keçirirsiniz. Bir və Berlində bir şirkətdə siz bunu keçirirsiniz. Yəni, daha çox challenging olur, siz daha yeni insanlarla tanış olursunuz. Ona görə bu da çox yaxşı bir, düşünürəm ki, seçim oldu. Və artıq oradan qaydandan sonra, Berlindən qaydandan sonra bu 2011-ci il idi. Son iki kursda mən başa düşdüm ki, okey, mən bu istiqamətdə getmək istəyirəm, magistratura təhsilimi bu istiqamətdə almaq istəyirəm və magistratura təhsilim üçün əlbəttə ki, funding tapmaq lazım idi ki, mən bunu dövlət təqaüdü, Azərbaycan Respublikası, bilirsiniz, o zamanlar xaricə təhsil üzrə proqram var idi. O və DAD təqaüdünün, DAD proqramının birlikdə bir təqaüdü var idi texniki ixtisaslar üzrə.
ona müraciət elədim. Və əvvəl də qeyd elədiyim extra curricular activity-lərdir, yaxşı universitet qiymətləridir, IELTS-dir və s. Bunların hamısı olduğuna görə çox yaxşı bir şansım var idi onu qazanmağa və qazandım əlbəttə ki. Və 2012-ci ildə Almaniyanın Bonn Universitetinə mən yola düşdüm. 2015-ci ilin yanvar ayına qədər orada təhsil aldım. Və onu deyim ki, sizə bu experience-ım mənə göstərdi ki, mən səhv bir addım atmışam. Necə səhv bir addım atmışam? Mən bakalavr təhsilimi bitirən kimi magistratura təhsilinə yollandım. Bu həm psixoloji olaraq, həm belə deyək də, dərslərdə mənim produktivliyim baxımından çox mənə göstərdi ki, mən səhv bir addım atmışam. Mən gərək bir neçə il işləyərdim, sonra gedərdim magistratura təhsil almağa. Yəni təsəvvür edin ki, siz dünyanın ən belə deyək, nüfuzlu universitetlərindən birini bitirirsiniz, Moskva Dövlət Universiteti kimi və sonra gedirsiniz Bonn Universitetinə və bəzi şeyləri siz bilmirsiniz. Yəni o doğrudan da insanın özünə güvənini də biraz aşağı salır. Mənim üçün çox çətin bir proses idi. Yəni təsəvvür eləyə bilərsiniz. Amma yenə də çalışdım, öz üzərimdə işlədim və yaxşı qiymətlərlə yenə də bitirə bildim. O zamanlar qarşıda yenə bir seçim var idi. Seçim ondan ibarət idi ki, bəli, sualları hamısının axırda mən cavablayacağam. Mən master tezisimi universitetdən mi etməliyəm, yoxsa bir şirkətdən mi etməliyəm və mən bir şirkətdə etməyi seçdim magistratura tezisimi. Yenə də bu seçim ona görə idi ki, mən istəyirdim ki, bu yəni akademiyada qalmayım, yəni bu industriya ilə akademiya arasında bir özüm üçün bir körpü yaradım ki, və sonradan mənim üçün daha asan da olsun. Və Deutsche Post DHL şirkətində o zaman bir master tezis proyekti vardı, orada mən 9 ay, əslində 6 aydı master tezis, normal Alman universitetlərində mən 9 aya yazdım və bitirdim və bitirdikdən sonra da Azərbaycana geri qayıtdım. Çox insanların sual verir ki, nəyə görə geri qayıtdım magistratura təhsilindən sonra qala bilərdin, orada yəni şirkətlərin birində işləyə bilərdin. Bəli, elədim. Amma o zaman, belə deyək, o zamanki vəziyyətdə mən bu seçimi elədim. Çünki birincisi, bilmirəm, düşünürəm ki, challenge-ləri sevən bir insanam və düşünürdüm ki, Azərbaycanda mənim qarşıma daha çox challenge-lar çıxacaq. Elə də oldu əlbəttə ki. Bunu bir anekdot kimi danışıram. Həmişə ki, mən 2015-ci ilin yanvarında qayıtdım, daha doğrusu fevralında qayıtdım 18-i və 19-u da Azərbaycanda devalvasiya baş verdi və çox maraqlı bir situasiya baş verdi əlbəttə ki. Bütün səni dəvət edən şirkətlər və s. birdən susurlar və başa düşürsən ki, yəni bu onların günahı deyil. Və başlayırsan fikirləşməyə ki, mən bundan sonra nəyə bilərəm? Yəni, geri qayıtmaq istəmirsən, çünki artıq gəlmirsən və ondan sonra artıq bir növbəti 3 ildə özümü harada görmək istəyirəm, növbəti 5 ildə özümü harada görmək istəyirəm sualları yaranır və ona uyğun bir action plan hazırlayırsam. Action plan dediyim, yəni bu çox intuitiv bir şeydir. Mən birinci başladım özüm proyektlər götürməyə və s. Amma onunla paralel də akademik fəaliyyətlə məşğul olmağa başladım. Çünki bu həmişə mənim içimdə bir belə deyək də, passion, bir ehtiras kimi bir şeydir ki, mən tədris də eləmək istəyirəm. Çox maraqlı gəlir mənə. Və paralel iki belə deyək, müəssisədə akademik fəaliyyətə başladım və onunla paralel də iki sosial layihə üzərində işləməyə başladım. Birincisi Women Tech Tech xanım layihəsi idi. Bu xanımların IT sahəsində marağın artırılması məqsədini yaradılmış bir layihə idi. 3 il ərzində biz bu layihənin üzərində işlədik və Azərbaycanda 3000-dən çox xanıma biz bu sahədə praktiki biliklər verdik. Əlbəttə ki, bu tipli layihələr həmişə olub və olacaq, amma bizim əsas üstünlüyümüz ondan ibarət idi ki, biz təkcə motivasiya yox, praktiki biliklər verirdik və onları düzgün karyera yönləndirməsi edə bilirdik və şirkətlərlə onları calaya bilirdik. Bizim şəxsi networkumuz, şəxsi deməyim, yəni bizim proyektin networku sayəsində biz bunu etməyə bacardıq.
Və bununla paralel uşaqlar üçün mən layihələr edirdim. Uşaqların STEM, Science, Technology, Engineering, Mathematics sahəsində təlimlər keçirdik biz. Yəni bununla birlikdə biz həm Azercell şirkəti ilə işlədik, həm başqa qurumlarla işlədik, həm özəl məktəblərlə işlədik. Və artıq bu, belə deyim də, məni növbəti pillələrə gətirəcək bu dotlar hamısı birləşirdi də. Yəni, sevdiyim işlə məşğul olurdum, mənim maraqlı gələcək işlərlə məşğul olurdum, amma bu, eyni zamanda mənim o vision dediyimiz, yəni özümü gələcəkdə harada və necə görmək istədiyim vision-a məni aparırdı. Yəni, bu intuitiv olaraq bir, belə deyək, o action plan intuitiv olaraq yaranmışdı. Və 2018-ci ildə artıq belə deyək, layihələri sonlandırdıqdan sonra və özümə növbəti bir challenge axtardığım zaman düşündüm ki, mən PhD eləmək istəyirəm, doktorantura eləmək istəyirəm və daha doğrusu bu artıq 2017-ci ilin axırlarına təsadüf eləyirdi. Yarım illik, daha doğrusu 3-4 aylıq bir research-ün nəticəsində mən yenə doktorantura təhsilim üçün Almaniyanı seçdim. Və Almaniyada bir neçə universitetdən və şirkətdən təklif aldım və Berlin Texnik Universitetini seçdim. PhD ilə bağlı mənə çox suallar gəlir sözün açığı. Almaniyada doktorantura təhsilini biz necə başvura bilərik, bu proses necədir? Yəqin ki, individual suallar da bu haqda olacaq, amma onu demək istəyirəm ki, sırf Almaniya üçün bu... çox, belə deyim, individualdır. Bu proyektdən, layihədən, universitetdən və hətta supervisordan, supervisor, yəni sizi supervise eləyən professordan çox şey asılıdır. Həm fundingi, həm prosesi. Mənim hal-hazırda çalışdığım tədqiqat qrupu universitetlərin nəzdində olan qrupdur və external funding dediyimiz bir şey var. Bunun vasitəsilə maliyyələşdirilibdir 5 il müddətində və həmişə belə olmur. Hərdən olur ki, universitetin özü maliyyələşdirir bu doktoranturaları, hərdən olur ki, siz özünüz əlavə funding tapmalısınız, məsələn, DAD vasitəsilə və ya Almaniyada başqa foundationlar var, onlar vasitəsilə. Və artıq bu external fundingi siz özünüz gətirirsiniz universitetə ki, bu sizin maliyyələşməniz olur. Bu məqamda fikirləşirəm ki, əsas qeyd eləməli olduğum şey yenə də təkcə texniki biliklərə fokuslanmamaqdır. Ümumiyyətlə, mən belə bir məsləhət görərdim, yəni fərq yoxdur texniki və ya başqa sahələrdə karyera qurmaq istəyən gənclərimizə ki, yalnız fokuslanmamaq lazımdır texniki biliklərdə. O soft skill-lərimizi də həmişə inkişaf elətdirməliyik. Bu, bilmirəm, bir unconscious dediyimiz, yəni bilməyərəkdən artıq mənim beynimin bir hissəsində həmişə olub ki, mən özümü başqa tərəflərdə də inkişaf elətdirməliyəm. Yəni bu communication, presentation, networking və s. bu sahələrdə də özümü inkişaf elətdirməliyəm. Ona görə Almaniyaya gəldiyim gündən, onu da qeyd edim ki, mənim həmişə təhsilim ingilis dilində olub. Alman dili mənim üçün mütləq olmayıb heç vaxt, amma yenə də mən alman dilini bilirəm orta səviyyədə. Və Almaniyaya gəldikdən sonra doktorantura üçün ilk işim, əlbəttə ki, çünki süni intellekt sahəsində mən süni intellekt sahəsində fəaliyyət göstərirəm. Bu, əlbəttə ki, texniki biliklərimi daha da gücləndirmək idi. Və texniki biliklərimi gücləndirməyim ilə paralel dediyim o soft skill-ları da gücləndirməyə başladım. Öz research-lərimi həm akademik, həm industrial konferanslarda çıxışlar vasitəsilə gücləndirdim. Yəni, bu sizin, belə deyim də, şəxsi brand çox böyük səslənir əlbəttə ki, amma özünüzü formalaşdırmağınız üçün, özünüzə düzgün ad qazanmağınız üçün çox vacib bir şeydir. Və müxtəlif konferanslarda çıxış elədim, həm dəvət olundum o konferanslara, illərində oldu ki, mən özüm çıxış eləmək üçün
inisiativa göstərdim. TED-də çıxış elədim. Bu artıq bir neçə prezentasiyalar etdikdən sonra mənim mövzumun vacibliyini gördükləri üçün TED-ə dəvət elədilər. TEDx Berlinə dəvət elədilər və mən orada çıxış elədim. Və ondan sonra da Almaniyada 2 il fəaliyyət göstərəndən sonra və süni intellekt sahəsində tədqiqatlarım artıq müəyyən bir səviyyəyə gəldikdən sonra Almaniyada gənc alimlər belə deyək, seçirdilər və mən kompüter alimləri sahəsində nominə olmuşdum. 100 nəfər içərisindən 6 nəfər seçilmişdik biz xüsusi jüri vasitəsilə və o 6 nəfər içərisindən də qalib mən oldum səs vermə vasitəsilə. Və bundan sonra da əlbəttə ki, ən son nailiyyətlərdən biri də ki, Azərbaycanda prezidentə qayğın qazanması oldu. Ki bu haqda da çoxlu suallar gəlir. Bu apply edə biləcəyiniz bir şey deyil. Bu sırf nominasiya ilə olunur və müxtəlif nazirliklər tərəfindən siz belə deyək, nominasiya olunursunuz və seçilə də bilərsiniz, seçilməyə də bilərsiniz. Yəni bu artıq çox bilmirəm o prosesi, yəni o içəridə necə seçim baş verir, hansı meyarlara uyğun olaraq. Belə çox qısa şəkildə bütün hər şeyi cavablandırmağa çalışdım. Burada görürəm suallar gəlir və Women Tech Xanım layihəsinə necə qoşulmaq olar. Layihə hələ də davam edir. Sadəcə olaraq individual layihələr içərisində, yəni mən artıq Azərbaycanda olmadığıma görə layihə düzü davam edir, amma mən artıq idarəçilikdə deyiləm. 2019-cu ildən biz Tech Centrum layihəsini yaratdıq. Tech Centrum layihəsi Azərbaycanda süni intellekt, data science, machine learning sahələrində Azərbaycan gənclərinin bu sahəyə gətirilməsi və onlara praktiki bilikləri verilməsi yönündə fokuslanıbdı və artıq biz mindən çox Azərbaycanlı gəncə bu sahədə treninglər keçmişik və bizim əsas fokusumuz idi dediyimiz underrepresented qruplar, hansılar ki bahalı kurslara belə deyək, bahalı təlimlərə getməyə imkanları yoxdur və yaxud da ki imkanları o qədər deyil ki bunu özəl bir kurslarda etsinlər. Biz onlara bunu pulsuz şəkildə və ya cüzi fi ilə etməyə başlamışdıq 2019-cu ildə. Və hal-hazırda da layihənin yeni belə deyək, projektləri üzərində düşünürük ki, gələn ildən artıq formatı dəyişək və daha çox training and consultancy üzərindən biz bunu davam elətdirək. Belə, düşünürəm ki, hər şeyi qeyd elədim. Əsas hər birinizə maraqlı ola biləcək, yəqin ki, düşünürəm burada DAD təqaüdüdür ki, mən 2 dəfə DAD təqaüdü qazanmışam, dövlət təqaüdüdür ki, dövlət proqramı təqaüdünü 2 dəfə qazanmışam, həm magistratura, həm doktorantura. Google təqaüdü, bu haqda da suallar gəlir. Google təqaüdü sırf xanımlara verilən təqaüdüdür və bu haqda da suallarınız varsa verə bilərsiniz. Amma yəni bu təqaüd çox straightforward-dır. Sadəcə olaraq bir linkdir, mən onu sizlə paylaşa bilərəm və lazım, yəni deadline-lara qədər müraciət eləmək lazımdır. Əsas çox uzatmadan son verə deyə biləcəyim bir belə deyək də mesaj ola bilər ki, düşündüyümüz qarşımızda həmişə problemlər çıxır. Yəni problemlər, həmişə challenge-lar var. Onlardan qorxmamaq lazımdır əlbəttə ki, amma uğurlu bir karyera və ya uğurlu bir təhsil yolu çizmək istəyirsinizsə, düşünürəm əsas 3 şey vacibdir. Burada birincisi düzgün dəyərləriniz olmalıdır. Yəni nəyisə etmək xətrinə etmək kimi bir şey olmamalıdır və doğrudan da istədiyiniz və talantınızın olduğunu düşündüyünüz bir sahədə olmalısınız. İkinci düzgün, yəni bu dəyərlərə uyğun düzgün bir vision olmalıdır ki, okey, mənim visionim, mən 5 ildən sonra, 10 ildən sonra belə bir şey istəyirəm ki, ətrafım belə olsun, bu kimi məqsədlərə nail olum və artıq ona uyğun da action plan deməyim buna, actionlarınız olmalı, yəni düzgün addımlar atmalısınız. Ancaq bundan sonra, yəni türklər demişkən düşə qalqa,
istədiyiniz şeylərə nail ola bilərsiniz. Ümid edirəm ki, faydalı ola bildim. Amma suallarınıza cavab verəcəm. Əlbəttə ki, burada çoxlu suallar görürəm. Nə zaman ki, moderator icazə versə, o suallara cavab verəcəm. Günay xanım, çox sağ olun. Çox sağ olun, çox dəyərli. Motivasiya edici bir çıxışdır. Hətta elə motivasiya elədim ki, mən də özüm də PhD oxumaq qərarına gəldim ki, mən də gəlim bəlkə oxuyum. Həqiqətən Günay çox təcrübəli və bununla bir yerdə Günayın yanaşması, mən Günayla bir dəfə canlı eləmişdim və adamın yanaşması, bizə bəzi adamlar var, bu adamlar ta ki, nəyəsə nail olurlar və sonra özlərini elə göstərirlər ki, mən ustadım, işte, pup zimliyi məndən ola bilməzsin. Günay onun əksini göstərir ki, dostlar, mən bunu eləmişəm və siz də eləyə bilərsiniz də. Çalışmaq lazımdır, işləmək lazımdır, düzdür. Yəni, hər uğurun arxasında əlbəttə ki, öz istəyən farma görə eşək kimi işləmək var. Bu, sual deyil, ləyəm də. Amma ki, və düşünürəm ki, Günay həqiqətən də o dəyərlər məsələsi çox xoşuma gəldi ki, həqiqətən də adamın bir dəyəri olmalıdır. Adam bilməlidir ki, mən bunu, hamı bunu edir deyə yox, mən həqiqətən bunu istəyər eləməliyəm. Günaya suallarınızı hazırlayın. Biz ikinci dəyərli spikerimizdən sonra iki dəyərli spikeri baş başa qoyacaq və onlar sizə suallara cavablandıracaqlar. İndi hal-hazırda bizim qısa bir dəstəkçimiz var da bir məlumat vermək istəyirəm. Bizim indi bu layihənin dəstəkçisi İxtisas Az layihəsidir və İxtisas Az layihəsi də İxtisas Az layihəsinin rəhbərlərindən biri, saytın rəhbəri Şahilə Bənnayeva sizə bu layihə barədə məlumat verəcək ki, əlaxüsus da bu hal-hazırda bu dönəmdə İxtisas seçimi çox önəmlidir və Zəhra biraz bu barədə bizə danışacaq. Zəhra, buyur. Salam, Toğrul bəy. Hər kəsə salamlayıram. Mən İxtisas Az layihəsinin ixtisas müdiri Zəhra Bənnayeva. Bilirsiniz ki, hal-hazırda ixtisas seçimi başlayıb ayın 10-dan və 20-sinə qədər davam edəcək. İxtisas Az layihəsinin əsas məqsədi ümumiyyətlə Azərbaycanda bir çox insanın, bir çox tələbənin ixtisaslar haqqında məlumatı yoxdur və onlar kör təbii şəkildə seçim edirlər. Daha sonra artıq 2-ci, 3-cü kursdan və ya magistr səviyyəsində onlar anlayırlar ki, bu ixtisas onlara görə deyil və sər problemlərlə qarşılaşırlar və ya çox trend ixtisasları seçirlər, hansı ki, həmin ixtisaslar ümumiyyətlə hal-hazır ki, dövrümüzdə aktual deyil. Sonra peşmanlıqlar başlayır və daha sonra onun da ardınca başqa problemlər başlayır və biz elə sentyabr ayının 14-dən etibarən belə bir ideya formalaşdırmışdıq ki, daha doğrusu Toru mənim ideyası idi bu, ixtisaslar haqqında məlumatları üzündə cəmiyyən bir portal yaradaq və başladıq. Hal-hazırda da elə saytımız fəaliyyət göstərir və saytımızda da bütün ixtisaslar haqqında məlumatları yerləşdirmişdi və bizim SMM səhifələrinə isə çox mesajlar gəlir hal-hazırda da ki, filan ixtisas olacaq, ümumiyyətlə bu ixtisası oxumaq üçün nələr tələb edilir və s. ixtisaslar haqqında çox suallar gəlir. Mən sizə ona görə də biz belə qərara gəldik ki, daha doğrusu, sizlə ixtisas az layihəsində tərəfdaş, ixtisas az layihəsi olaraq tərəfdaş olaq və siz də bu layihə haqqında məlumatlı olasınız. İxtisas az layihəsinin əsas məqsədi, başda da qeyd etdiyim kimi, abituriyentlərin düzgün ixtisas seçimi etməsində onlara kömək etmək idi. Bəs sual ola bilər ki, biz necə bu kömək edirik? Bizim saytımız hal-hazırda fəaliyyət göstərir və saytımızda ixtisaslar haqqında məlumatlar yer alır. Bu məlumatlar dedikdə ixtisasın səs verəcək iş imkanları, ümumiyyətlə Azərbaycanda bir tələbə bu ixtisası bitirdikdən sonra harada işləyə bilər və ixtisasını daha da təkmilləşdirmək istəyirsə hansı kurslardan istifadə edə bilər və s. bu haqda belə məlumatlar yerləşdirirdi. Amma ola bilər ki, siz fikirləşirsiniz ki, bu məlumatlar kifayət deyil və siz peşəkarlardan bu məlumatlar haqqında onların öz iş təcrübələrini, təhsil təcrübələrini öyrənəsiniz. Bunun üçün də bizim saytımızda məqalələr bölməsi var. Məqalələr bölməsində istədiyiniz ixtisası filtrləyərək onun haqqında məlumat əldə edə bilərsiniz. Əgər bu da sizi qane etmirsə, bizdə saytımızda müxtəlif ixtisaslar üzrə mentorlarımız var. Siz onlara müraciət edirsiniz, orada onların əlaqə vasitələri göstərilib, işlədiyi yerlərlə ümumi haqlarında məlumat verilibdir. Əgər sizi maraqlandırırsa, onlarla əlaqə saxlayırsınız və beləlikli ixtisas haqqında daha dərin məlumat ala bilirsiniz. Ancaq biz bununla kifayətlənməmişik. Saytımızda eyni zamanda konsultasiya xidməti də mövcuddur. Konsultasiya xidmətimiz Toru Elektrlə olur. Siz əgər seçim etməkdə çətinlik çəkirsiniz, xüsusilə bu 9-10-cu sinflərə aiddir, çünki onlar hələ təzə seçim etmək istəyir. Təzə qrup seçirlər. Siz konsultasiya xidmətimizdən də yararlana bilərsiniz. Bütün bu sadaladığım xidmətlərin hər birisi tamamilə ödənilmiş sizdir.
Sizdən sadəcə olaraq maraqlı olub istədiyiniz ixtisas haqqında ətraflı məlumatla tanış olmaq istəyi qalır. Bundan əlavə olaraq isə bizdə Facebook qrupumuzda fəaliyyət göstərir. Facebook qrupumuzda isə siz sualları paylaşırsınız. Sizlə birlikdə eyni yaşda olan insanlar və yaxud da bizim Facebook qrupumuzda üzv olan müəllimlər bilirsiniz. Ancaq biz pandemiya dövründən öncə bizim planlarımızdan biri var idi ki, biz regionlara səfərlər edək və regionlarda da ixtisas seçimi ilə bağlı maarifləndirici çıxışlar edək, seminarlar keçirək. Ancaq pandemiya dövründə təəssüf ki, bu mümkün olmadı. Buna görə isə biz qərar verdik ki, bu pandemiya dövründə maksimum sərfəli istifadə edib layihələr keçirdi. Hal-hazırda da bu layihələr davam edir. Böyüyəndə mən və xalqın valideyni layihələri bitirdir. Ancaq siz hal-hazırda ixtisasladı layihəmizdən faydalanıb orada peşəkarların ixtisaslar haqqında olan fikirlərində birbaşa suallarınızı yönləndirib cavab ala bilirsiniz. Bu qədər doğru mənim. Təşəkkür edirəm hər kəsə. Eşq olsun. İxtisas mən sevdiyim övladlardan biridir. Düşünürəm ki, ən çox xeyir verəcəklərdən biri olacaqdır və həqiqətən də bu il ərzində, yəni Allahın izindən yüzlərlə insan buna yaranıb, məqsəd o ki, minlərlə olsun. Çox sağ olun. Və orada bir dənə sual vermişdik. Kodlaşdırma bağlı köməkçi ismi, yəni səhifəyə yazsaz, yönləndirərik əslində. Taparıq, yönləndirərik. Çünki mən məsələn o gün bir post yazmışdım ki, kodlaşdırma bağlı kim kömək edə bilər? Tanımadığım onlarla insan yazıb. Düşünürəm ki, kodlaşdırma bağlı kömək lazımsa, tapa bilərik. Çox sağ olun. Deməli, hal-hazırda bizim bir dənə çox belə superstarımız gəlindi. Hansı ki, mən şəxsən belə deyək də, face to face tanımıram, amma ki, canlı bir onlayn tanış olsaq da çox belə doğma hiss etdiyim bir insandır, Yaşar Əhmədli. Yaşar bəyə yəqin tanıyırsınız Facebookdan, çox aktivdir, çox maraqlı postları var. Onun ən çox təqdir etdiyim tərəfim odur ki, adam həqiqətən də kökünə bağlı birisidir. Mən düşünürəm ki, belə bu kampaniya çox önəmlidir, çünki təəssüf ki, xarici gələnlərin çoxsu özlərini aparırlar ki, ümumiyyətlə, Azərbaycan nə olduğunu bilmirlər. Azərvot yanaşması baxırlar, amma Yaşar məncə sırf o adamlardan hansı ki göstərir ki, harada olmanı asılmayaraq Azərbaycanlı olmaq olar və Azərbaycanlı, xarici Azərbaycanlı nə deməkdir olsa, mən Yaşarın nəsini verəmək istəyərdim. Çox uzatmıram, Yaşar bəy, 15 dəqiqə vaxtınız var. Qardaşlıqla 2-3 dəfə 2-3 dəqiqə əlavə edə bilərik. Buyurun. Çox sağ olun, Toğrul bəy, gözəl sözlərə görə. Sizin də gördüyünüz işləri hamı təqdir eləyir. Tək mən deyiləm. Hətta burada qarşılaşdığım azərbaycanlılardan da sizin haqqınızda eşidirəm. Uğurlar olsun, yəni siz də böyük bir fədakarlıq eləyib bu işə, bu yola çıxmışsınız, bol uğurlar arzulayıram. Mən də çalışacağım indi öz növbəmdə 15 dəqiqə ərzində qısası öz həyat və kariyera yolumdan danışım və ən əsası olaraq da bu pandemiyanın gələcək ixtisaslara, gələcək təhsilə nə cür təsir eləyəcəyinə dair öz fikirlərimi bölüşüm. Mən ixtisasca sənaye mühəndisiyəm. 2017-2011-ci illərdə Türkiyənin Orta Doğu Texniki Universitetində təhsil almışam. Daha sonra qayıtdım Azərbaycana hərbi xidməti keçdikdən sonra bir ilə yaxın BASF şirkəti var, almanların kimyəvilər şirkətidir. Onların Sumqayıtdakı zavodunda işlədim, ambardan məsul şəxs kimi. Və daha sonra düşündüm ki, mənə də magistratura lazımdır və bu gələcək kariyera üçün bir böyük bir plusdur. Ona görə Finlandiya üz tutdum. Bir çoxları üçün populyar olmayan bir ölkədir Finlandiya. Amma o vaxtı mənim diqqətimi çox çəkmişdi. Həm təhsil sisteminə görə, həm cəmiyyətinə görə, həm təbii gözəlliklərinə görə və istədim ki, bu yola çıxım və getmişkən həm öz biliklərimi artırım, həm də bir dünyanı görüb qavramağa çalışım. 2013-2015-ci illərdə sənayin idarə olunması üzrə Finlandiyanın Vasa Universitetində magistratura təhsil aldım və bir müddətdə İspaniyada, Madrid şəhərində Erasmus proqramı ilə bir semestr keçirdim və orada da mən çox şeylər qazandırdı. Yəni, ölkə kənarına çıxmaq, tək təhsil almaq baxımından yox, həm də həyatı öyrənmək baxımından fərqli kültürlər, fərqli insanlarla qaynayıb qarışaraq Həyata bağlı olan çox məlumatları öyrənmək imkanı yaratdı mənə. 2015-ci ildə məzun olduqdan sonra mən bir fin şirkətində işə qəbul oldum. Onlar bizim Sokar üçün konsalting xidməti göstərirdilər. Hacı Zeynalabdin Tağıyev qəsəbəsində Karbamid zavodu layihəsi.
nəhəng bir layihə idi. Hardasa 1 milyard avroya yaxın dəyəri var idi. O layihədə mənəmin fin mühəndislərdən bir yerdə layihə mühəndisi və koordinator vəzifəsində fəaliyyət göstərdim. 2 ildən sonra əvvəlki şirkətindən, yenə BASF şirkətindən təklif gəldi istehsalat şöbəsinin müdiri vəzifəsinə və mən də kariyeram üçün bunu yaxşı bir imkan görərək qəbul elədim. Qayıtdım təzədən həmin şirkətə. Bir il Azərbaycanda istehsalat şöbəsinin müdiri işlədim. Daha sonra bizim Dubayda nəhəng bir zavodumuz var. Ora göndərdilər. Bir ildə orada iş çalışdım. Yenə istehsalatın səmərəlləşdirilməsi, xərclərin azaldılması, istehsalın optimallaşdırılması yönündə işlər gördüm. Və mənim həmişə planım var idi ki, bu tipik istehsalat sahələri get-gedə kiçilir. Yəni, ümumi trendə baxdıqda xidmət sahələrinin payı ölkələrin daxili məhsulunda payı istehsalatdan hardasa 5 dəfə çoxdur xidmət sahələrinin. Yəni, bir tərəfdə, məsəl üçün, Deloitte, McKinsey, Amazon kimi şirkətlər var. Digər tərəfdə, məsəl üçün, Ford, General Motors, Volkswagen, BMW. Yəni, bunların arasında 5 dəfə fərq var ölkələrin ümumdaxili məhsuluna töhfəsində. 5 dəfə daha böyükdür xidmət sahələri. Və bu pandemiyadan əvvəl onsuz da mən planlaşdırırdım ki, tipik istehsalat sahələrindən daha çox analitikaya, elektron ticarətə, daha perspektivli sahələrə keçməliyəm. Və belə bir planım onsuz da var idi və 2019-un yayında gördüm ki, LinkedIn-də belə bir biznes analitik pozisiyası var Amazon şirkətində və orada HR-la mən əlaqəyə keçdim və ondan sonra proses başladı. Yəni, əvvəlcə HR danışır sizlə. Daha sonra işə götürən müdür danışır, daha sonra sizə onlayn test yollayırlar, daha sonra 5 saatlik panel intervyu olur, ondan sonra yenə bir daha dəyərləndirirlər, sizə daha sonra iş təklifi gəlir, onu da danışdıqdan sonra artıq viza işlərinə başlanır. Yəni, qısa müddət ərzində bütün bu proses keçdi və 2019-un sonlarında, noyabr ayında mən artıq Lüksemburqa köçdüm və burada Amazon şirkətinin Avropa Birliyi üzrə biznes analitiki vəzifəsində fəaliyyət göstərməyə başladım. Elə yeni onboarding, yəni işə qəbul oldum, işə öyrənişmə və s. bu mərhələ keçdi. Bizi ambara göndərlər. Yəni bir həftə istəyirsiniz siz vitse-prezident kimi işə başlayın, istəyirsə də fəhlə kimi sizi ambara göndərirlər və orada işləməlisiniz. Yəni yük daşımaqdır, konveyera qoymaqdır, böyük maşınlara yükləməkdir və s. ki, hər kəs bu işi bilsin, gördüyü işi bilsin və Amazonda məni çəkən əslində başqa məqamlar da vardı. Yəni, birinci məqam o idi ki, Amazonun portfoliyosu sırf gələcəyə yönəlik bizneslərdir. İstəyir cloud xidmətləri olsun, bir çoxunuz yəqin ki, AWS, Amazon Web Services-dən xəbərdarsınız, elektron ticarət, ticarətin payı Amazonun portfoliyosunda çox genişdir. Bir çox fərqli sahələrə, bizneslərə də artıq yatırımlar olunur və bir çox, belə desək, hətta oyun sektoruna da Amazon girməyə çalışır yəni. Və bu mərhələlərdə, yəni Amazonun buraya qədər uğur qazanmasında əsas səbəbi olan Jeff Bezosun vaxtında yazdığı 14 dənə liderlik prinsipidir. Və bu şirkətdə siz sanki bir ideologiyanın içində yaşayırmışsınız kimi başlayırsınız yəni işə. İlk gündən sizə bu 14 liderlik prinsipi təlqin olunur və iş intervyularında da sizdən sırf o 14 prinsip üzrə suallar soruşulur və ona uyğun cavablar verməyinizi istəyirlər. Bu prinsiplər əsas müştərinin vacibliyidir. Yəni, Amazonda hər bir proses müştəridən başlayır. Müştərinin istəklərindən və ondan da daha çox bizim özümüzü müştərinin yerinə qoyub, onun yerinə innovasiyalar etmək yanaşması var. Və bu da çox uğurlu nəticələr gətirir. Kiminsə, məsəl üçün, ağlına gəlməzdi ki, Almaniyanın bir kəndində oturacaq bir yaşlı baba Amazondan sifariş verəcək bir kitab tutaq ki, o kitab İngiltərədəki ambardadır və Amazon söz verir ki, bunu bir gün içində sizə çatdıracam və ya iki gün, üç gün və s. Amma bu prosesi ilk başlarda idarə eləmək çox da asan deyildi. Çünki sifarişlər çox deyildi və ümumiyyətlə zərər
yaşayırdı yani Amazon. İlk illərdə 10 milyonlarla 100 milyonlarla avro, dollar zərər eləyib. Yəni bu faktdır. Sırf nəyə görə? Uzun dönəmdəki böyük milyardlıq gəlirlər üçün və bu uzaq görənliyin nəticəsidir ki, artıq sifarişlər o qədər çoxdur ki, sərf eləyir, yəni bir böyük tır 33 kub metrli, yəni 33 tonluq bir tırı Düsseldorf'dakı ambardan Almanya'nın hansısa uzgar bir bölgəsinə göndərirlər və oradan paylaşdırırlar. Yəni sifariş o qədər çoxdur ki, artıq sərf eləyir və bunun çatdırılması da elə böyük bir xərc yaratmır Amazon üçün. Digər tərəfdən isə müştəri bazası genişlənir. Bunlardan bəhs elədim. Yəni, gələcəyə indi baxdıqda pandemiya nə cür təsir eləyəcək? Mən bunu əyani olaraq Amazonda gördüm. Biz başladıq yanvar-fevral, artıq mart ayında məlum oldu ki, bu virus işi tez bitəsi deyil və artıq dövlətlər də lockdown və digər qərarlara getməyə başladılar. Elə olan halda birdən-birə Amazonda satışlar artmağa başladı. Çünki insanlar evdə qalır. Şəxsən mən özüm də, özüm çox belə desək də, çox alışveriş sevən bir insan deyiləm, çox lazımsız yerlərə pul xərcləməyi sevən insan deyiləm və minimalist yaşamağa çalışıram. Və evdə qaldıq müəyyən müddətdən sonra artıq baxdım ki, mən də artıq mağazaya getmək istəmirəm. Yəni, hər 15 gündə bir müəyyən ehtiyaclarımı yığdım, Amazondan sifariş verirdim, gəlirdi və daha sonra yenə ehtiyaclarımı müəyyən eləyib təzdən sifariş verirdim. Və mənim kimi, halbuki əvvəllər tutaq ki, ildə bir kitab sifariş verərdim Amazona, haradasa tapa bilmədiyim kitabı girib onlayn platformalardan, Amazondan və ya eBay-dən sifariş verə bilərdim. Mən bunu əyani olaraq yaşadım ki, yəni bu evə qapanma ki, mağazalar bağlandı, restoranlar bağlandı və s. Hətta mənim kimi bir adam artıq mütəmadi olaraq onlayn sifarişlər verməyə başladı. Və demək ki, mən tək deyilənmiş. Yəni, bütün dünya üzrə Amazonun satışlarında birdən-birə 50%, 60% artım yaşandı. Və bu artımda hər şeyi belə desək, ilk əvvəl çətinlik yaratdı bir çox proseslərdə. Amma o prosesləri, o çətinlikləri uğurla keçə bildi. Əvvəllərdə, məsəl üçün, deyim ki, bir gün, iki gün, üç gün ərzində Avropa Birliyi ərazisində çatdırılma söz verirsə, pandemiya başlayanda artıq bir qədər gec çatdırmağa başladılar. Amma əvəzində, məsəl üçün, kimlərinsə təcili ehtiyacı varsa, maskadır, müəyyən tibbi ləvazimatlardır və s. bunlara prioritet verilirdi ki, onlar söz verilən müddət ərzində çatdırılsın. Yox, məsəl üçün, kimsə uşaq oyuncağı sifariş verir və yaxud da nəsə, yəni çox təcili olmayan əşyalar sifariş verdikdə onların prioriteti daha aşağı verilirdi. Və bu müddətdə də yəni çatdırılma həyata keçirilirdi. Və bir müddət keçdi, yəni mart, aprel, may ayından etibarən artıq bu new normal, yeni normala hamı öyrənişməyə başladı və artıq Amazonun biznesi də ona adaptasiya olmağa başladı. Qayıtdı əvvəlki qaydaya, yenə kimə bir gündə söz verirsə, bəzi Almaniyanın, bəzi metropoliten yerlərində same-də, yəni eyni gündə çatdırılma xidməti verilir. Yəni bu biznesdə bir təsir dalğası oldu, amma qısa müddətdə keçdi. Amma digər, məsəl üçün, istehsalat sahələrinə baxdıqda çox ciddi zərərlərə getdilər. Böyük neft istehsalı şirkətləri minlərlə işçi çıxarmağa başladılar. Və tipik istehsalat sahələrinə çox böyük zərbə vurdu. Digər tərəfdən isə, dediyim ki, bu data analitika sahəsidir, elektron ticarətdir, cloud xidmətləridir, biznes analitikadır. Bu sahələrdə isə böyük bir boom yaşanmağa başladı. Baxın, bu pandemiyadan da əvvəl robotic process automation deyirlər, yəni RPA məsələsi onsuz da gündəmdə idi. İndi biz elə bir dövrə keçid eləyirik ki, hamı bilir ki, robotlar, alqoritmlər insanları sürətlə əvəz eləməyə davam eləyirlər proseslərdə. Və bu pandemiyanın ən böyük təsiri də o oldu ki, bu RPA prosesi həddən artıq sürətləndi. Əvvəl şirkətlər 3 milyon, 5 milyon avro yatırırdılarsa, indi birdən-birə 50 milyon, 100 milyon bu sahəyə yatırım eləməyə başladılar. Pandemiya dövründə məsələ nə idi? Əgər qapalı alanlarda işləyirsinizsə, bir çox ölkələrdə 15-20 kvadrata bir işçi. Yəni, tutaq ki, siz 300 kvadrat metrli bir ambarda işləyirsinizsə,
hər 15 kvadrata bir insan qoya bilərsiniz və maksimum 20 işçilə işləyə bilərsiniz. Yəni bunun şeyi yoxdur və o 20 işçilə sizin sürətiniz nə olar, nə olmaz, o artıq heç kimi heç maddiyyatı yoxdur. Dövlətlər bu qanunu qoydu və insanların təhlükəsizliyi üçün. Artıq indi aydın olur ki, bu pandemiya 3 gün içində, 5 gün içində bitəsi deyil. Yəni ən optimist ssenaridə bir çox qərb ölkələri əvvəlki normala qayıdışı 2021-in sonuna filan gözləyirlər. Yəni bu bir gözləntidir hələ. Yəni pandemiyadan əvvəlki o konsertlər, çalçağırlar, nə bilim tədbirlər və s. bu yaxın vaxtlarda gözlənilmir. Yəni Amerikada və yaxud da bu Avropa Birliyi ərazisində ən tezi 2021-in sonunda normallaşmaya başlayacağı ehtimal olunur. Yəni bunun təsiri tarixdə olduğu kimi qara ölüm vəbanın tarixçilər bilir insanlıq bəşəriyyət üzərində nə böyük təsiri olub. İnsanlara yanaşma, işçilərə yanaşma kimi məsələlərdə böyük dəyişikliklərə, hətta bir çox ölkələrdə o feodalizmdən bir növ respublika, demokratiya keçid kimi nüansların başlanğıcı hesab olunur həmin o qara ölüm vəba xəstəliyi pandemiyası. İndiki koronavirusu isə faktiki olaraq insanların bir yerə toplaşıb iş görməsinə çox böyük manesilik törətdi. Yəni, sırf bu məhdudiyyətlərdən dolayı. Və artıq hansı ki şirkətlər hazır idi buna, proseslərin avtomatlaşdırılması, alqoritmlərinə idarə olması, robotlaşdırılması, Amazonun bir çox ambarları sırf robotlardan ibarətdir. Yəni, gələcək peşə seçənlər üçün də mən bunu bir çox yerlərdə qeyd eləyirəm. Çox vacib bir məsələ var. Biz gördüyümüz işləri 3 kateqoriyaya bölə bilərik. Birincisi, sırf fiziki iş. Yəni, məsəl üçün, ustalıq ya fəhləlik, məsəl üçün, zavodlarda, ambarlarda yük daşımaq, konveyərə qoymaq, maşın yükləmək və s. ki, sırf fiziki işlərdir. Bunlara artıq 10 ildir, 20 ildir ki, robotlar görə bilir onsuzla. Sadəcə an məsələsidir ki, məsəl üçün, Azərbaycana bu haçan gəlib çatacaq o texnologiyalar ki, özü suvaq vuran maşınlar satılır. Yəni, AliExpress-də, Alibaba.com-da satın ala bilərsiniz. Yəni, çox da baha bir şey deyil. Özü suvaq eləyir, siz orada qalınlığı verirsiniz, yükləyirsiniz sementi, suyu və s. özü qarışdırır və bütün divara vurur. Bu kimi məsələlər artıq, yəni onsuz da heç kimə sir deyil ki, bunlar avtomatikləşəcək, yəni çox uzun çəkməyəcək. Digər tərəfdən ikinci növ işlər nədir? Bir az zəhin tələb eləyən işlər, amma hesablama tələb eləyən işlər, amma biraz da rutin işlər. Yəni Excel-də toplama çıxma, SAP-dən və yaxud da 1S-dən raportlar çıxartmaq, hesablamaq, vurmaq. Bu işləri kompüter insandan qat-qat sürətli görə bilir və qat-qat da səhvsiz görə bilir. Yəni, bu sırf bir növ mühasibatlıq işləridir, raportlardır, vergi işlərinin bir çoxu avtomatlaşdırmaya yəni, hazırdır bu proseslər. Yəni, kimsə indidən düşünürsə ki, mən gedib bu işləri görəcəm, onu mən təəssüflə deməliyəm ki, yaxın yəni, bir neçə il ərzindən sonra bu peşələrdə çox böyük bir gələcək olmayacaq. Çünki insanları idarə eləmək çətindir. Ondansa alqoritm alır, 5.000-10.000 dollara qoyur ora. Nə bunun yemək içməyi var, nə bir şey. Yəni, işləyir də öz üçün. Və xüsusilə də bu pandemiya, dediyim kimi, insanların bir yerə toplaşıb iş görməsinə necə mənfi təsir elədisə, şirkətlər də, sənayelər də artıq o istiqamətə yönəldilər ki, mümkün qədər avtomatlaşdıraq. Yaxşı, birinci dedik, sırf fiziki işlər bu aydındır. İkincisi, müəyyən qədər zehin tələb edin, amma rutin işlər. Bunlar da artıq yəni, sürətlə avtomatlaşmaya doğru gedir. Üçüncü məsələ qalır ki, robotların, yəni avtomatlaşmanın çatmasına hələ bir xeyli müddət olduğu gözlədiyimiz sahələrdir ki, həkimlikdir, müəllimlikdir, filosofdur. Yəni, bu kimi sahələr hələ ki, robotların ora çatmasına bir qədər var. Amma bu analitika üzrə optimist yanaşan insanlar deyirlər ki, o da problem deyil. Həkimləri də artıq əvəz eləyə bilən alqoritmlər var. Və Çində bir eksperiment elədilər. 100 həkimi oturdublar, xərçəng üzrə ekspert olan həkimi. Və onların qarşısına müəyyən şişlərin rentgenini, yəni o tomografiyasını qoyurlar. Və səs vermə keçirilir ki, bu şəxsdə bu bədxəstəli şişdi ya yox. Yəni, məsəl üçün,
o 100 həkimdən 60-ı doğru cavab verib. Amma digər tərəfdən o süni intellektlə öyrədilmiş alqoritm cavabı 80-90% arasındaydı dəqiqliyi, yəni həkimlərdən, insan həkimlərdən daha çox dəqiqliyi. Düzdür, bu biraz ingilislər demişkən controversial məsələdir, yəni biraz insan həyatı olduğu üçün çətin ki, hələ bu yaxınlarda insanlar özünü robota etibar eləyə bilsin, amma zamanla o da gələcək. Yəni, gələcək kariyera düşünən insanlar bunları nəzərə almalıdırlar. Bu, dediyim, yəni bu tamamilə pis xəbər deyil. Yaxşı xəbər nədən ibarətdir? İnsanlar artıq o işləri, fiziki işləri görmək sahəsindən bu beyinlərin, bu alqoritmlərin idarə olunması sahəsində yönələcəklər. Orada tələbat yaranacaq. Yəni, kimsə deyir ki, elektrik, elektronika mühəndisinə, kompüter mühəndisinə ehtiyac olmayacaq, o yanlış fikirdir. Bəli, filosofa da ehtiyac olacaq, müəllimə də, həkimə də, kompüter mühəndisinə də, elektronika mühəndisinə də, mexanika mühəndisinə də, mənim kimi sənaye mühəndisinə də. Sadəcə fərq nədən ibarətdir? Artıq o insanların fiziki işlərin idarə olunmasından, alqoritmlərin idarə olunmasına keçəcəyik. Bax, bunları nəzərə almaq lazımdır. Mənim də 15 dəqiqəm artıq 18 dəqiqə oldu. Ümid edirəm, sizi çox yormadım. Burada saxlayıram. İnşallah suallar olarsa məmnuniyyətlə cavablandıracağım. Buyurun, Toğrul bəy, sizə ötürürəm. Çox sağ ol, çox sağ ol Yaşar bəy. Çox maraqlı məlumatlar oldu. Burada bəzi dostlarımız qeyd edir ki, bəs bu Amazon reklamı oldu. Məncə bu belə deyil. Bəs faktik olaraq, qardaş, Amazon misal dünyanın hara getdiyini göstərmək istəyirdi mənə görə. Və bu çox yaxşı bir təsvir idi, çox əla bir təsvir idi. Çünki biz dünyanın ən mütərəqqi şirkətlərinin şirkətlərinə baxaraq, ölkələrinə baxaraq deyə bilər ki, biz 5 il, 10 il sonra harada olacaq. Yəni bu və çox xoşuma gəldi ki, yəni, həqiqətən istehsalat məsələsindən yox, sırf misal üçün bu məlumat, çeviklik və onlayn hər hansı bir fəaliyyəti özündə əks etdirən məqamlara toxunuruz. Deməli, indi Yaşar müəllim və Günay xanım. Burada bəzi suallar var, mən o sualları yəni deyilən sualları seçəcəm və sizdən də xahişim olur ki, qısa olaraq cavab verəsiniz. Deməli, birinci sual. Salam, zəhmət olmasa, hər hansı Avropa ölkəsində yalnız full təqaüd almaq imkanı olması üçün hansı göstəricilərə malik olmağımız haqqında məlumat verə bilərsinizmi? İxtisas kompüter mühəndisliyi. Yəqin daha çox günəyə aid olan bir sualdır. Belə suallarda mən biraz çox danışıram, amma çalışacağım ki, az danışacağım. Yalnız və yalnız full təqaüd almaq imkanı həmişə var və əsas göstəricilər əlbəttə ki, birinci, yaxşı universitetdəki sizin qiymətlərinizdir. İki, dil biliklərinizdir, hansı dil bilikləri lazımdır və üç də ən əsası, sizin ekstra kurikulum aktivitlərinizdir və dörd ən əsası sizin motivasiyanızdır, mən fikirləşirəm. Çünki ola bilər ki, sizin çox da yaxşı belə deyək, backgroundunuz olmaya bilər, yəni qiymətlər baxımından və s. Amma düzgün bir şəkildə gələcəyə olan visionınızı və s. düzgün şəkildə, yəni özünüzü sözün yaxşı mənasında sata bilsəz, onda bu təqaüd qazanma imkanınız var. Good. Yaşar müəllim, tək əlavəniz var mı? Xeyr, yəni hər şeydəki kimi hədəfi qoyub ona uyğun hərəkət eləmək lazımdır. Yəni bir çox sahələr üzrə internetdə də məlumat var. Keçmişdə tutaq ki, İtaliya təqaüdünə qəbul olanların hansı qiymətləri, hansı xüsusiyyətləri olduğu ilə bağlı məlumatlar tapmaq olar. Və yəni ona uyğun hazırlaşmaq lazımdır. Xüsusi bir əlavəm yoxdur. Okey. Burada Azərsel ilə bağlı sual vermişdi, Azərsel təqaüdünə bağlı. Məncə dostlar məlumat verdilər. Ümumiyyətlə olaraq bu common knowledge şeylərdir buna. Yəni belə şeyləri bu spikerlərdən soruşmayın. Belə şeyləri Google-dan soruşun. Ən yaxşı spiker odur. Yəni Azərsel var və yaxud digər bunlar hamısı Google-da var. Ümumi olaraq gələcəyin insanı mütləq şəkildə araşdırma etməyə başarmalıdır. Bu da ən simple, ən sadə bir şeydir. Okey. Burada bir dənə sual var ki, Almaniyada təhsil üçün alman dili mütləqdirmi? Məncə yox. Deyil. Hə, bax, bir dənə yaxşı sual var ki, bəs xaricdəki supervisorla necə əlaqə saxlamaq olar? Məsələn, necə supervisor tapmaq olar? Sualı belə verim. Ən qısa metod supervisor tapıb, sonra peşi tapmaqdır, bəli. Sadəcə olaraq birinci, siz də qeyd elədiyiniz kimi, sahə üzrə researchünüzü eləyib, research proposal hazırlayıb, birbaşa professorun emailini yazmaq lazımdır. Amma bundan əvvəl birinci baxmaq lazımdır ki, o professorun qrupunda uyğun PhD positionlar varmı?
Try eləmək heç vaxt problem deyil. Try eləyib soruşa bilərsiniz. Bəlkə online deyil bu, yəni yazmayıblar bu barədə var. Amma olmasa sizə yəni geri dönüş etməyə də bilərlər. Yəni cavab almamağı biraz şəxsi qəbul eləmək lazımdır, mən düşünürəm. Mən onu deyim ki, mən 50 dənə PhD position apply eləmişdim. Bunlardan sadəcə olaraq 8-indən cavab gəldi, 4-ündən offer gəldi, 1-ini də mən seçdim. Yəni burada bu şeyi fikirləşmək lazımdır ki, cavab verməyə bilərlər, sizə yox deyə bilərlər. Yəni bunu qəbul eləmək lazımdır. Okay. DAT təqaüdü barədə qısa məlumat verə bilərsən, DAT təqaüdü barədə. Burada bu haşiyə çıxmaq istəyirəm ki, bu DAD-ni mən sırf DAD ilə getməmişəm. Xüsusi layihə var idi o zamanlar. 2011-ci ildən danışıram mən. 2011-ci ildə dövlət proqramı ilə DAD-nin xüsusi birgə bir proyekti var idi. Texniki sahələr üzrə master təqaüdü. Mən onun vasitəsilə gəlmişəm. Və burada seçim meyarı fərqli idi. Sırf DAD və sırf dövlət proqramından, yəni bu joint bir proyektidir. Onun meyarları haqqında deyə bilərəm ki, burada əsas baxırdılar mənim texniki biliklərimə, professorlar gəlmişdi Almaniyalıdan, məni yarım saatlik intervyu elədilər. Ona qədər də adi kağız, yəni bütün applicationlar və s. Qiymətlər, IELTS və s. hamısını demişdi. Good. Yaşar müəllim, bu sual məncə sizədir ki, bəs Erasmus'la bağlı məlumat varmı? Sıfırdan sona qədər bütün proseslər necə olur? Yəni sıfırdan sona kimi olsa Yaşar burada səhərə kimi danışmalıdır. Qısa olaraq nəticə verirsən qədər? Qısa olaraq Erasmus bəzi ölkələrdə çətindir. Məsəl üçün mən Türkiyədə oxuyanda böyük rəqabət var idi. Yəni bir pozisiya açılırdı. Yəni məsəl üçün filan Madridin 3-cü Carlos Universitetində 3 tələbə yeri var. 100 nəfər, 200 nəfər sənəd verirdi. Orada da kimlərin GPA-yı yaxşıdır, onları götürürdülər. Yəni Türkiyədə çətindir getmək. Amma Finlandiyada, Avropada elə deyildi. Əksinə, yəni elə bir rəqabət yox idi. Sadəcə əksinə universitet özü yazırdı ki, gedin, yəni görün bu yaşayın bu təcrübəni. Yəni proses sadəcə odur ki, məsəl üçün magistratura 4 semestrdirsə planlaşdırırsınız ya 3-cü ya 4-cü semestri Erasmusa getmək istədiyinizi deyirsiniz və o yerli universitetin həm Erasmusla həm də o digər universitetlə əlaqəsi var. Onlar koordinasiya eləyirlər və elə böyük bir sənədləşmə prosesi yoxdur. Sadəcə siz visiting student kimi, yəni qonaq tələbə kimi digər universitetə gedib qeydiyyatdan keçirsiniz və bu qədər. Yəni ondan müəyyən qədər təqaüd də verirlər. Yaşay xərclərini qarşılayırlar və ya aylıq 300 euro, 400 euro indi dəyişir ölkədən ölkəyə. Təqaüdlər verilir. Belə, yəni elə bir qəliz proses deyil. Avropada, okay. Qərbi Avropada. Okay. Bir dənə də sual var. Finlandiyadakı pulsuz təqaüdlü təhsillə bağlı. Mən səhv edəmirəmsə burada artıq şərtlər dəyişib, amma əmin deyiləm də. Müəllim, bu nəsə dəyişib. Ümumiyyətlə Finlandiyada ödənişsiz təhsil almaq mümkündürmü hal-hazırda? Mümkündür. Bizim vaxtımızda ümumiyyətlə təhsil pulsuz idi, yəni xaricilərə də pulsuz idi. Mən elə getdim. Sonradan onlar da digər Avropa ölkələri kimi keçdilər tuition based sistemə. Ondan sonra da təbii olaraq hər universitetin özünün kvotası var. Və o qədər tələbəni pulsuz götürürlər, ondan artığı isə müəyyən tuition ödəyir. Yəni ən yaxşısı universitetin saytına getmək, orada neçə nəfərlik scholarship imkanı var, onunla maraqlanmaq və çox yerə sənəd vermək, əgər yaxşıdırsa qiymətlərin hər hansı biri isə götürəcək. Məsələn, Helsinki Universiteti top 50-dədir dünyada, 30-40-cı yerlərdədir. Onların bu günlərdə elan olunmuş proqramı var. Orada hökmən maraqlanın, University of Helsinki yazın. Düzdür, orada sahələr çox uyğun olmaya bilər. Çünki ora əsas olaraq ölkəyə hüquqşünas, iqtisadçı, yetişilmək və s. bu kimi bölmələr var. Amma mümkündür, yəni hər universitetin öz saytında baxmaq lazımdır. Bir dənə qəşəng sual var. Biznes analitikası üçün hansı sahədən başlamaq, hansı skillləri bilmək gərəklidir? Bu sahədə proqramlaşdırma bacarığı olmalıdır, riyaziyyat bacarığı olmalıdır. Başlamaq üçün birinci riyaziyyat olmalıdır. Əgər riyaziyyat bilikləri insanın çox da güclü deyilsə, hətta mən deyərdim, orta məktəb kitablarına qədər gedib oradan öyrənərək gəlmək lazımdır. Və onu ali riyaziyyat səviyyəsinə çıxardıqdan sonra proqramlaşdırma öyrənmək olar. Python və ya R əslində çox da böyük fərqi yoxdur hansı dil olmasının. Bu formada. Amma riyaziyyat hökmən olmalıdır ki, onsuz çətindir yəni. Başlanğıc üçün yaxşı riyaziyyat olmalıdır. Okey, deməli
Erasmus'u verdik. Benim buradan ayran sonra. Bir tane yaxşı sual var. İkinci cavab verirsen bundan. Praktiki sualdır dersimde. Ki bəs vizadan atkaz alsaq da, refusal alsaq, bu digər ölkələrdə vizə almaq üçün çətinlik törədə bilərsinizcə? Məncə yox, çünki yaşanıb bu. Olub ki, Almanya reject verib, amma Hollandiya gedib oğlan yani. Okey, Günay. Razı. Razısınız. Okay, amma yəni burada bir nüans var da, yəni qanun pozuntusu qayda, şey, bu səbəblərdən olarsa onların database-i var, görürlər ki, bu insan xuligandır, nəmlədirsə, o demirəm. Sadəcə müəyyən hesabda pul olmur, rejection verirlər və yaxud da hər hansı bir səbəbdən, o problem deyil. Amma o ciddi məsələlər yoxsa problem yoxdur onun. Ümumiyyətlə, bir dənə, burada kompüter mühəndisindən bağlı bir sual var, yəqin Günaya daha yaxın sualdır ki, bəs IELTS'im olsa kompüter mühəndisliyini hansı ölkədə oxumağım tövsiyə edərdiniz magistr təhsilini? Bilirəm. Başa düşünə bu gülüşü. Amma məsləhət görərdim əlbəttə ki, Amerikanı birinci olaraq. Amma yenə də çox individualdır. Yəni, baxır siz kompüter mühəndisliyində hansı sahəyə yönlənmək istəyirsiniz, məqsədiniz nədir və yəni bir çox şeylər, amma birinci Amerikanın məsləhət görərdim, daha sonra Almaniyanın məsləhət görə bilərəm. Yaxşı bir sual var ki, bəs sizcə data analitika sahəsində Azərbaycanda son 5 ildən sonra, 5 ildən sonra tələbat nə qədər olacaq? Kim cavab vermək istəyir? Çətindir, yəni mən adətən çox da optimist olmadığı üçün susmağı üstün tuturam. Bəlkə Günay xanımın nəsə pozitiv bir reviewsu varsa verə bilər. Sizin açığı bu sahədə, yəni də business analitikası olsun, data analitikası, data science olsun, yəni bütün data ilə bağlı hər şey, mən buna qarşı çox pozitivəm. Təkcə, yəni dünya ilə bağlı, Azərbaycanla bağlı da pozitivəm. Bu son bir ildə daha da çox belə türklər demiş ki, haşır nəşir olduq bu komünitiyyədən, hansı ki Azərbaycanda bu işlə məşğuldur. Və hal-hazırda da perspektivlidir və 5 ildən sonra da daha çox perspektiv olacağını düşünürəm. Yəni, çox promising görsənir. Okey. Bir dənə yaxşı bir dənə sual var, yəni çox local sualdır da. İndi ben bunu görmürəm, bunu xanım yazıb, yoxsa bəy yazıbdır da. Yazıb ki, valideynlərin xarici təhsilə bağlı mənfi düşüncələrini necə müsbətə çevirək? Əslində, çox praktik sualdır. Yəni, yüzlərlə... Məncə mənəli sual. Yəni, real sualdır. Yəni, bunu yaşamış biri olaraq deyə bilərəm ki, dəyişmək mümkün deyil, hələ də deyirlər ki, neyinirsən orada, qayıt gəl filan. Amma sadəcə olaraq düşünürəm ki, bariyerləri qoymağı bacarmaq lazımdır. Əlbəttə ki, ailəmiz, valideynlərimiz, sevdiyimiz insanlardır. Amma həyati qərarları verəndə bu limitlər var da ki, bura qədər siz insanları öz həyatınızda bıraxırsınız, buradan sonra oca deyirsiniz ki, oca ondan sonra mənim öz işimdir. Bilirəm, bu bariyeri qurmaq da çətindir. Bilirəm, psixoloji baskılar olur və manipulyasiyalar da olur, istəyərək və ya istəməyərək. Amma artıq bəzi uğurları qazandıqca, özünüzü təsdiq elədikcə, artıq valideynlərinizin də sizə inamı artır və mən çox özümü lucky hiss edirəm, çünki valideynlərim narazı da olsalar həmişə güvəniblər mənə ki, hə biliblər ki, hər şey yaxşı olacaq da, Günay eləyəcək. Yəni, o güvəni onlara vermək lazımdır, düşünürəm. Məndə elə bir problem olmayıb, çünki yəni, mən əksinə ailəm dəstəkləyib bu prosesdə. Amma o hissləri yaşamış insanlarla təbii ki, bizim dostlarımız, yoldaşlarımız hamısı da olub. Çox qəliz məsələdir. Yəni, bizim cəmiyyətdə valideyn əhəmiyyətlidir. Əlbəttə, qərb olsa onların müəyyən sərhədi var. 16 yaşından sonra nə istəyir eləyə bilər. Onlarda problem deyil. Bizdə artıq hətta böyüdükdən sonra, ailə övlad sahibi olduqdan sonra valideynlə bağlı məsələsi var. Və valideynlə savaşıb onlarla münasibəti pozmaq mən yaxşı olmadığını düşünürəm. Amma onlar sizi başa düşməlidir. Yəni, mən bunu deyirəm o vəziyyətdə olan insanlara. Bu insan gələcəyini özü yaşayacaq. Bu həyat mənimdir. Bu gələcəyi mən yaşayacağım şəxsən. Mən Yaşar Əhmədov. Mənim atam Mustafa, anam Fərqanə. Onların öz həyatı var, onlar da öz həyatını yaşayırlar. İndi
müəyyən müddətdən sonra mənim fərqli qayğılarım olacaq, fərqli istəklərim olacaq və mən onları burada reallaşdıra bilmirəm. İstədiyim təhsili və yaxud da o səviyyəni burada əldə eləyə bilmirəm. Ona görə də xaricə çıxmaq vacibdir. Burada yəni başqa bizdə olan problemlərdən də biri tipik bir stereotipdir ki, qız uşağı xaricə getməz, nə bilim nə olmaz və s. Bunu da silib atmaq lazımdır ki, insan əxlaqı onun harda olması ilə ölçülmür. Yəni bir insan yaxşıdırsa, əxlaqlıdırsa, o harda olsa elə həmən formada da davam eləyəcək. Yox, bu xaricdə olmaqla və ya pislik eləmək istəyən elə valideynin yanında da pislik eləyər və s. Və o stereotipləri silib atmaq lazımdır beyinlərdən ki, problem yaratmamalıdır belə şeylər. Okey, bir dənə də sual verim. Bilirsiniz də, bax, bütün suallar hamısı texniki fənlərdən gəldi. Mənim kimi yazı humanitarlar var da. Bunlar neynəsin bəs? Bunlar nəzə xaricdə oxusunlar? Bax, tarix müəllimidir, ingilis dil müəllimidir, nə bilim, coğrafiyaçılardır. Yəni, onlar da var. Yəni, onlar da xaric edən neynəsinlər var? Ümumiyyətlə, təqaüd ola bilərlər var. Yoxsa ixtisaslarını dəyişsinlər. Nə fikirləşdiniz? Almaniyadan söhbət gedirsə, bakalavra başlaya bilərlər. Yəni, belə deyək də, yəqin ki, çoxlarınızın xəbəri var. Almaniyada bakalavr etdiyiniz sahə üzrə magistratura eləməlisiniz. Yəni, birdən-birə magistratura üçün gələ bilmərsiniz. Tutalım, tarix oxuyub computer science-a. Ona görə mütləq bakalavr üçün birinci gəlmək lazımdır və o, tarix üzrə universitetdə oxuduğunuz o qiymətləri də sizin transkriptinizə əlavə olunur tam təhsil kimi. Yəni, 11 illik təhsil və üstə gəlsin universitetdə götürdüyünüz bəzi fənlər. Yəni, belə bir şey eləmək olar, amma çox güclü bir motivasiya və çox, çünki yaşa baxırlar ki, bu adam tutalım 25 yaşında bakalavr oxumaq deyir. Düzdür, Almaniya üçün çox da qeyri-adi bir şey deyil, orada 30 yaşında da olanlar var, amma çox güclü bir motivasiya olmalıdır və bunu support eləyə biləcək bəzi praktiki göstəricilər olmalıdır. Məsələn, siz Coursera-dan data analitikası üzrə təlim götürüb onu bitirmişsiniz və ya siz başqa bir onlayn dərsdən keçmişsiniz və ya distant təhsil almışsınız belə də. Yəni, çox supportiv bir sistem yaratmalısınız ki, doğrudan da onları inandıra biləsiniz. Səsiniz gəlmir. Bir çox ölkələr, hətta məsələn İsveç daha çox o sahələrə, siyasətdi, nə bilim, social sciences də bunlara daha çox üstünlük verirlər, Visby scholarship-ində məsələn. Niyə də yox, mümkündür, amma bəzi yoldaşlar məsələn müraciət edirlər ki, hüquq oxumuşam, nə bilim, xaricdə magistraturaya, bu o qədər problemli məsələdir ki, hüquq işi. Acı məsələn, Türkiyədə Ankara Üniversitində hüquq oxuyub Azərbaycana qayıdıb illərlə işsiz qalan dostumuz var. Halbuki ora çox güclü hesab olunur. Yəni, hər ölkənin hüququnda müəyyən qədər fərqlər var və o çətin məsələdir, yəni o sahələr üzrə nəsə əldə eləmək. Amma ümumi götürəndə dediyim kimi, siyasət elmlərdir, sosial elmlərdir, bələdiyyə idarə etməsidir, müəllimlikdir, bunlarda heç bir problem yoxdur, yəni getmək olar. Okey, okey. Yoldaşlar, çox sağ olun. Çox maraqlı oldu. Şəxsən də yararlandığım iki çıxış oldu. Hər birinizə təşəkkür edirəm tüm iştirakçılarımız adından. Suallar da olduqca, Günaydın Məmrəmizin qrupda var. Yaşar müəllimə çox fəal istifadə etdi qrupda. Yəni ki, suallarınızı cavablandırın. Amma xayət edirəm, bu tip sual verməyin ki, mən full təqaüd harda alım. Çünki bu sualı Google bilir. Yəni, bu sualı Google bilir. Siz özünüz bu prosesdə ümumiyyətlə, üçümüz də oxumuşuq da, mən də xaricdə oxumuşam. Yəni, biz bilirik ki, bu prosesdə adam özü proaktiv olmalıdır. Günaydın bu sözü ifadə elədi. Proaktivi çox vacib. Yəni, siz gözləməyin kimsə sizin əvəzi gəl, bunu eləyəcək. Heç kim eləməyəcək. Siz eləməlisiniz. Biz sadəcə bir iki dənə məsləhət verə bilək ki, gəl bunu belə, bunu belə. Amma qalan hər bir halda bu sizdir. Təşəkkürlər Yaşar və Günay xanım. İndi bizdə bir nəfər qonağımız var, bir şirkət nümayəndəsi, bizim dəstəkçimiz, Karyer Qay şirkətinin nümayəndəsi, rəhbəri Fehruz Cəbrayılov. Fehruz bizə qısa olaraq şirkət barədə məlumat verəcək. Sonra da biz davam edəcəyik. Hər kəsə salamlar, salam tozlanayım. İlk öncə burada olmaq çox xoşdur. Dəyərli spikerlər arasında olmaq çox xoşdur və spikerlərimizə çox minnətdaram. Belə biliklərlə bizim tələbələri, bizim gənclərə məlumatlandırdığı üçün. Deməli, mən Fehruz Zəbrayov, mən də sizə bizim Karyer Qayıt şirkəti haqqında məlumat vermək istəyirəm. Bəlkə də bir çoxunuz artıq Karyer Qayıt şirkəti haqqında nə eşitmişsiniz. Karyer Qayıt şirkəti bizim şirkətin iki qolu var. Həm xarici təhsil üzrə, həmçinin də özünün inkişaf üzrə.
Demək, faiz təhsil üzrə bizim xidmətlərimizə təqaüdlərə müraciət, universitetlərə müraciət, motivasiya məktubunun yazılması, referans məktubunun yazılması və bir çox digər xidmətlər daxildir. Əslində, tələbələr hamısı xarici təhsil almaq istəyir və xarici təhsil alarkən də adətən təqaüd qazanmaq istəyirlər və təqaüd qazanmaq üçün də əslində tələbələr fikirləşir ki, təqaüd yalnız Avropa ölkələrində var, digər ölkədə təqaüd imkanları yoxdur. Lakin əslində bu belə deyil, təqaüd imkanları çoxdur. Həmçinin ola bilər, siz Asiyada, Koreyada, Yaponiyada və digər yerlərdə də həmçinin təqaüd imkanları var. Bundan əlavə mən sizə deyə bilərəm ki, həmçinin universitetlərin daxilində özlərinin belə təqaüd imkanları var və biz sizin istəklərinizə uyğun, biz sizin göstərəcəyinizə uyğun olan təqaüd imkanlarını tapmaqda sizə əlimizdən gəldiyi qədər köməkli göstəririk və həmin təqaüd imkanları sizə uyğun olan təqaüd imkanlarını tapıb onlara müraciət edirik. Deməli, bundan başqa mən sizə deyə bilərəm ki, bizim həmçində motivasiya məktubu. Motivasiya məktubu da çox önəmlidir bu təqaüdləri qazanmaqda və universitetlərə müraciətdə və həmçinin bizim ayrıca motivasiya məktubu yazılması xidmətlərimiz də var. Və əgər siz bizim Instagram və Facebook səhifələrimizi nəzərdən keçirsəniz, bizim səhifələrdə adətən təqaüdlərlə bağlı məlumatlar paylaşılır. Məsəl üçün Cənubi Koreya ilə bağlı və yaxud Singapurla bağlı Singapurun təqaüd proqramları haqqında məlumatlar paylaşılır. Hamısını oradan izləyə bilərsiniz. Bizim Instagram səhifəmiz də burada aşağıda bannerdə göstərildiyi kimi. Bundan başqa həmçinin bizdə ödənəksiz konsultasiya xidmətləri də mövcuddur. Bu necə olur? Elə bilsin, nədir hər hansı xarici təhsillə bağlı, adətən birinci, ikinci, üçüncü kurslar xarici təhsillə bağlı məlumatları az olur və onlar bilmirlər ki, harada məlumat əldə etsinlər. Ümumiyyətlə, proses necə olur, heç bir şey haqqında məlumatları olmur. Və belə olduğu təqdirdə siz rahatlıqla bizə Instagrama və yaxud bizim Facebook səhifəmizə yaza bilərsiniz və bizimlə ödənəksiz konsultasiya xidmətlərindən istifadə edib istədiyiniz hər bir sualı konsultasiya zamanı soruşa bilərsiniz. Deməli, dostlar, kariyer qayda haqqında bu qədər və mən sizə bildirim ki, bizim kariyer qayda olaraq sizə hədiyyəmiz olacaq postda söz verdiyimiz kimi. Belə ki, biz qeydiyyatdan keçmiş 20 nəfər, təsadüfü proqram vasitəsilə seçilmiş 20 nəfərə hədiyyəmiz olacaq və bu hədiyyə bizim xidmətlərdən 20% indirimdir. Və bizim səhifəni izləmədə qalın, bu yaxın günlərdə Instagramda bir canlı yayım edəcəyik və canlı yayımda həmən 20 nəfəri bir canlı yayımda seçəcəyik və onlara öz hədiyəmizi verəcəyik. Bundan başqa, bugünkü forumun sonuna yaxınlaşdıqda da bizim həmçinin digər bir hədiyəmiz də olacaq və bu hədiyə də müsabiqə vasitəsilə keçiriləcək. Biz Instagram səhifəmizdə bir sual paylaşacağıq xarici təhsillə bağlı və o suala komment yazmış, düzgün rəy yazmış 3 nəfər həmçinin bizdən fərqli hədiyələr qazanacaq və post yazmaq, sualı cavab yazmaq üçün də yalnızca 15 dəqiqə vaxt olacaq və həmin 15 dəqiqə ərzində düzgün cavab yazmış, təsadüf seçilmiş 3 nəfər bizdən digər hədiyələr qazanacaq və bu hədiyələrin nə olduğunu və sualı nə olduğunu mən forumun sonunda sizə bildirəcəm. Məndən bu qədər. Çox sağ olun, Toğrul müəllim. Eşq olsun. Təşəkkürlər, Fəhruz, minnətdaram. İndi bizim bir dənə çox maraqlı bir spikerimiz var. Mən xanımı onun Instagram account adından tanıyıram. Adı Pomegranate Soul, yəni ki, nar ruhlu. Belə düz xatırlayıramsə, Gülnar xanım. İndi Gülnar Aslanlı danışsaq, o Cənubi Koreyadan bizə qoşulur. Təsəvvür edin ki, tam-tamına Cənubi Koreyadan bizə qoşulur. Və düşünürəm ki, o da indi Cənubi Koreyadadır. Və niyə Cənubi Koreya sualına cavablandırmağa çalışsaq? Gülnar xanım, 15 dəqiqə vaxtınız var. Sizə də 2-3 dəqiqə keçə bilərik. Vaxt bitənə yaxın mən sizə yazacağım, qeyd edəcəm. Sualları da sonda cavablandıracaq. Oldu, təşəkkürlər. Və 14-cü ilə gəlmişəm və bu illər ərzində yəni Koreya mədəniyyəti ilə daha yaxından tanış olmağa çalışmışam. Həmin vaxtı mən 2014-cü ildə Azərbaycan Dillər Universitetinin Koreya Dili üzrə Tərcümə Fakültəsinin 3-cü kursunu bitirmişdim və 1 il Koreyada mübadilə tələbəsi kimi oxudum və bu 1 il mənim həqiqətən də Koreya dilimə və Koreya mədəniyyətini yaxından öyrənməyə kömək oldu. Ondan 1 il sonra Azərbaycana qayıtdım və
yeniden Koreyada magistr oxumaq qərarına gəldim. 2016-cı ildə gəldim ikinci dəfə Koreyaya və Koreya Xarici Dillər Universitetində Koreya elmləri üzrə magistr oxumağa başladım. Və bu arada mən Koreya Dövlət Təqaüd Proqramı ilə oxumuşam və hal-hazırda da yəni magistr təhsilim bitib və bir IT şirkətində çalışıram. Koreya Dövlət Təqaüd Proqramı haqqında danışım. Məncə tələbələrin ən çox maraqlandığı, yəni Koreya gəlmək istəyən tələbələrin ən çox maraqlandığı proqramlardan biridir. Deməli, bu proqram həm bakalavr, həm magistr, həm də doktorantura tələbələri, doktorantura oxumaq istəyənlər üçün təqaüd proqramıdır. Bakalavr üçün seçim vaxtı təxminən payızda başlayır və bakalavr təhsili 5 il olur. Bu 5 ilin 1 ili Koreya dili kurslarıdır. 4 il isə, yəni normal bakalavr dərsləri olur. Magistratura isə 3 il olur. 3 ilin 1 ili Koreya dili kursu. Doktorantura da 4 ildir və onun 1 ili yenə də Koreya dili kursu olur. Və Koreya dili, yəni kursları nəyə görə məcburdur? Çünki Koreyada, yəni əgər universitet oxumaq istəyirsinizsə, dərslərin yəni böyük əksəriyyəti Koreya ingilis dilində olur. Daha çox bu formada olur ki, məsələn, materiallar ingilis dilində olsa da professor dərsi Koreya dilində izah edir və yaxud da əksinə. Ona görə yəni Koreya dilindən ingilis dilinin səviyyəsi demək olar ki, eyni olur. Və əgər siz yəni təhsil bitdikdən sonra Koreyada işləmək istəyirsinizsə, yenə də Koreya dili çox böyük önəm verir. Çünki yəni iş prosesi nə qədər ingilisində olsa da Koreyalılar xoşlayırlar ki, yəni ofisdə Koreya dilində danışsınlar və onların xoşuna gəlir ki, hansısa Koreya xarici onların dilini bilir, onların mədəniyyəti ilə maraqlanır. Bu proqramların yəni seçim prosesi çox genişdir. İlk öncə bakalavrdan danışsam, bakalavra qəbul payızda aparılır və dərslər, yəni qəbul olan uşaqlar artıq fevral ayının sonu Koreyaya gəlirlər. Çünki Koreyada birinci semestr martda başlayır, ikinci semestr isə sentyabrda başlayır və gələn uşaqlar bir ildir kursu keçdikdən sonra yenidən öz dərslərinə başlayırlar və bu bütün müddət ərzində yəni sizə aylıq təqaüd verilir və yəni artıq bu yəni təqaüdü uyğun olaraq siz özünüz yataqxanada qala bilərsiniz və yaxud da ev tuta bilərsiniz. Bilet filan hamısı yəni ilk gəldikdə Koreya dövlət tərəfindən təşkil olunur və vizada da heç bir problem olmur. Seçim isə Koreya səfirliyi vasitəsilə aparılır. Yəni onlar hər il elan edirlər payızda. Bunun üçün səfirliyin saytına və yaxud da Facebook səhifəsinə baxa bilərsiniz. Magistr üçün isə, magistr və doktorantura üçün isə qəbul yanvar-fevral ayında aparılır və qəbul olan uşaqlar artıq avqustda gəlirlər. Yəni bəzi uşaqların əgər Koreya dili sertifikatı varsa, onlar birbaşa dərsə başlaya bilərlər. Olmayan uşaqlar isə yəni bir il dil kursu keçməlidir. Magistr və doktoranturaya qəbul isə həm səfirlik vasitəsilə, həm də universitet vasitəsilə aparılır. Magistrda yəni 3 universitet və ixtisas seçmək olur. Yəni səfirlik yolu ilə əgər sənəd verirsinizsə, artıq birbaşa universitetə sənəd göndərə bilmirsiniz. Daha doğrusu belə olur. Səfirlik yolu ilə sənəd verəndə 3 universitet və 3 ixtisas seçmək olur. Amma universitetə sənəd verəndə sadəcə 1 universitet və 1 ixtisas seçmək olur. Ona görə müəyyən tərəfdən fikirləşirəm ki, səfirliklə vermək daha geniş sanki imkanlar təqdim eləyir. Amma səfirlik biraz daha çətindir. Çünki səfirliyin özünün xüsusi intervyusu olur. Və səfirlik, yəni seçilən uşaqları özü universitetə tövsiyə elədiyi üçün daha ciddi yanaşır bu məsələyə. Və sənədlər isə daha çox, yəni hər yerdə olduğu kimi study plandır, universitet ortalamasıdır, dil bilikləridir və sizin aktivliyinizdir. Yəni burada konkret demək olmur ki, məsələn, IELTS ballarım yaxşı olsa, ortalamam aşağı olsa seçilə bilərəmmi? Yəni deyərdim ki, Koreyalılar hər şeyə fikir verirlər və bakalavr magistr üçün ortalama balı 80-dən yuxarı olmalıdır və eyni zamanda study plan sizin əgər bakalavr oxuyursunuzsa və magistra sənəd vermək istəyirsinizsə, sizin bakalavr ixtisasınızla magistr ixtisasınız arasındakı əlaqə yəni olmalıdır və study planda da göstərməlisiniz ki, siz bu ixtisası nə qədər istəyirsiniz, nə qədər oxumaq istəyirsiniz Koreyada və yəni bu fakültəni ixtisası bitirdikdən sonra
yəni məsələn öz ölkənizə qayıdıb nəyi eləmək istəyirsiniz, nəyi dəyişdirmək istəyirsiniz, yəni bu tip şeylər yazılmalıdır. Və karyera dilini əgər sənət verəndə karyera dili sertifikatınız varsa, bu təbii ki sizin üçün üstünlük olacaq. Əgər karyerada deməli IELTS kimi topik adlandırdıqları dil imtahanı var. 6 səviyyədən ibarətdir. 5-ci, 6-cı səviyyələr akademik səviyyə hesab olunur. Əgər siz sənət verəndə 5-ci səviyyə 5-ci səviyyəniz varsa, onda dərslərə, yəni birbaşa dərslərə başlayırsınız. Əlavə dil kursu keçməyinizə ehtiyac yoxdur. Və bundan başqa, başqa universitetlərində özlərinin təqaüdü var. Yəni, KAIST Universiteti deyərdim, Seul Dövlət Universiteti, Koreya Dövlət Universiteti. Bu universitetlərin də özlərinin təqaüd proqramları var. Yəni, əsas da KAIST Universitetində IT sahəsi üzrə Azərbaycanlı tələbələr çox oxuyur. Yəni, istəsəz o universitetlə maraqlana bilərsən, onun özünün daxili təqaüdü var. Və Koreyada təhsil bitdikdən sonra necə iş tapmaq olar? Yenə də vurğuluyuram ki, yəni Koreyada yaxşı iş tapmaq üçün Koreya dilinin olmağı çox önəmlidir. Çünki Koreyalılar öz dillərini və mədəniyyətlərini o qədər sevirlər ki, yəni başqa bir xariciyə də onu yəni onun xaricini onu bilməyi işə girəndə onun üçün üstünlük olacaq. Və bunun üçün, məsələn, Koreyada iş tapmaq üçün müəyyən saytlar var və Koreyalıların özlərinin CV formaları var. O formada, yəni CV hazırlansa, iş tapma şansı daha da çoxalır. Və viza məsələlərinə gəldikdə, yəni universitet bitib, əgər siz işə qəbul olursunuzsa, xaricilər üçün müəyyən bir maaş limiti var. Səhv eləmirəmsə, minimum 27-30 min dollar arası dəyişir. Yəni, şirkətlərin çoxsa özləri vizanı qarşılayırlar və belə bir şey var ki, məsələn, əgər bir şirkət xarici işçini götürmək istəyirsə, o şirkətdə minimum 4 suğortalı koreyalı işçi olmalıdır ki, o bir dənə xarici götürə bilsin. Amma Koreya Dövlət Təqaüdü Proqramı ilə gələn tələbələr üçün bu şərt keçərli deyil. Yəni, bu tələbələr ofisdə 2-3 karyalda olsa işləyə bilərlər. Yəni, bu da həqiqətən Koreya Dövlət Təqaüd Proqramının bir üstünlüyüdür. Ümumiyyətlə, yəni, bu proqramı bitirən tələbələr yəni, viza proseslərində müəyyən qədər üstünlüklər əldə edirlər. Və ikinci məsələ, məsələn, ən çox aldığım suallardan biri tələbə olaraq işləməkdir. Tələbə olaraq işləməyin saatları var. Bayaq qeyd etdiyim kimi, əgər sizin topik 5-6-cı səviyyə, yəni akademik səviyyə sertifikatınız varsa, universitet vaxtı siz həftədə maksimum 30 saata qədər işləyə bilərsiniz və bu 30 saat yəni işlədiyiniz iş sizin ixtisasınızla əlaqəli olmalıdır. Amma deyə bilmərəm ki, yəni hamı öz ixtisası ilə əlaqəli işləyir, yəni ixtisasla əlaqəli olmayan, yəni restoranlarda, yəni bu tipli part-time işlərdə işləyənlər də çoxdur. Sadəcə ehtiyatlı olmaq lazımdır, yəni açıq deyim. Amma 3-cü, 4-cü səviyyə olursa, həmin o zaman 15-20 saata qədər düşür həftəlik işləmə saatı. Və ən çox aldığım suallardan biri də Koreya mədəniyyəti ilə bağlıdır. Bildiyiniz kimi, yəni bizdə tələbələrin çoxu Avropaya, Amerikaya gedir. Yəni Asiyaya gələn tələbələrin sayı azdır. Mən düşünürəm ki, bu müəyyən qədər, yəni bizdə olan Asiyaya qarşı müəyyən ön yarğılardan da yarana bilər. Amma Koreyanı, yəni mən məsləhət görərdim ki, yəni tələbə burada tələbə olmağa dəyər. Hətta yəni özüm haqqında da fikirləşirəm ki, bəlkə də məsələn Avropaya getsəydim, Koreyada olduğum qədər rahat olmayacaqdım. Çünki həqiqətən Koreya, yəni bir tələbənin oxumağı üçün ən təhlükəsiz ölkələrdən biri hesab olunur. Yəni Avropadan daha təhlükəsizdir deyə bilərdim. Yəni bu cəhətdən də məncə valideynlər də çox narahat olmaz ki, mənim valideynlərim də ilk başda narahat idilər, amma yəni gəlib gördükdən sonra daha rahat oldular. Və tələbə həyatı çox yaxşıdır. Universitetlərin özlərinin
tələbələr üçün proqramları var. Ümumiyyətlə, xarici tələbələrə Koreya mədəniyyətini, Koreya dilini öyrədən proqramlar var və bu proqramların çoxusu pulsuz olur. Çünki universiteti bitirən tələbələr Koreya dili sertifikatı olmalıdır ki, onlar diplom ala bilsinlər və buna görə də çalışırlar ki, daha çox xaricilərə Koreya dilini, Koreya mədəniyyətini öyrətsinlər. Və sonuncu olaraq Koreyaya gələndə hansı belə deyək də mədəni şoklar ola bilər. Onlardan danışım sizə. Koreyaya ilk gələndə, yəni elə aeroportda hiss eləyəcəyiniz ilk şey yəqin ki, yeməklərin qoxusu ola bilər. Koreyada kimçi olaraq adlandırılan bizim dillə desək kələm şorabasına oxşayan bir şorba var və bu çox acı olur. Qırmızı biber sosu, sarımsaq filan bu formada hazırlandığına görə, yəni Koreya gələnlər ilk dəfə deyirlər ki, yəni aeroportda artıq onun qoxusunu hiss eləyirik. Amma yəni müəyyən vaxt keçdikdən sonra təbii ki, buna öyrəşmək olur. İlk şoku məncə burada yaşamaq olar. İkincisi, məsələn, məncə bu çox Avropa ölkələrində də belə olar ki, məsələn, asqırıb eləyəndə heç kim sağlam ol demir. Və üçüncü də ola bilər ki, məsələn, Koreyalılar sizə soyuqqanlı gəlsinlər. Əslində, Koreyalılar çox utancaq olurlar və çəkingən olduqlarına görə ilk başda soyuqqanlı gələ bilərlər. Amma yəni müəyyən qədər ünsiyyət qurduqdan sonra, yəni əslində elə olmadığını görə bilərsiniz. Çalışırlar ki, çox kömək eləsinlər. Özəlliklə xaricilərə kömək eləməyə çalışırlar. Təbii ki, bura məsələn turist kimi gəldikdə tam belə hamını, yəni istiqanlı kimi düşünmək olar. Amma müəyyən müddət yaşadıqca, yəni hər ölkənin özünə uyğun bir mədəniyyəti olduğuna görə, yəni xaricilərə müəyyən fərqli münasibətlər də görmək ola bilər. Təbii ki, bu hamıya aid deyil, bütün Koreyalılara aid deyil. Və Koreyanın yəni görməli yerləri də çoxdur. Hətta məsələn, mən burada dərslərə başlamamışdan əvvəl Azərbaycanda oxuyanda biz Koreya mədəniyyəti, yəni siyasət əsas da siyasətlə bağlı çox dərs keçmirdi. Bizdə tərcümə fakültəsi olduğuna görə əsasən dillə bağlı dərslər keçirilirdi. Amma artıq Koreyaya gəlib, yəni müəyyən siyasətlə bağlı dərslərə keçdikdən sonra fikirləşdim ki, yəni buranın doğrudan da siyasəti çox qarışıq olub və buna baxmayaraq, yəni Koreya çox iqtisadi cəhətdən də inkişaf eləyə bilib. Yəni 45-ci ilə qədər Yaponiyanın əsarətində olmaq, ondan sonra 50-53-cü illər arasında Koreya müharibəsi, yəni Şimali Koreya ilə müharibə, bu şeylərə baxmayaraq, yəni Koreya bugünə gəlib çatıbsa, yəni öz insanlarının çalışqanlığı sayəsində çatıb, yəni hər dəfə Koreyalıların vurguladığı bir şey var ki, yəni bizim heç bir sərvətimiz yoxdur, yəni neftimiz, qazımız yoxdur, biz sadəcə öz belə deyək, savadımızla, oxumağımızla bura gəlib çıxmışıq. Hətta bəzi Koreyalılar var ki, məsələn, bu cəhətdən müəyyən qədər Yaponlara minnətdarlıq da bildirirlər. Çünki onlar fikirləşirlər ki, biz neçə il Yaponiyanın əsarətində olmuşuq. Deməli, 1910-cu ildən 1945-ci ilə qədər Koreyada Yapon istilası dövrü olub və fikirləşirlər, Koreyalılar fikirləşir ki, bu dövrdə bizim üstümüzdə o qədər baskı olub ki, biz artıq yəni o inkişaf eləmək istəyi, yəni artıq müstəqillik əldə edəndən sonra daha çox təkan verib bizim yəni oxumağımıza, çalışmağımıza. Ona görə mən düşünürəm ki, məsələn, Koreyalıların müəyyən qədər bu qədər çalışqanlığı, yəni burada olan xarici tələbələrə də müəyyən qədər motivasiya olur. Çünki həqiqətən yəni bir dəqiqə bir yerdə durmurlar da, yaşlılar olsun, cavanlar olsun, yəni istədikləri sahə ilə məşğul olurlar. Əsas da yaşlılar, yəni bizdə məsələn belə bir fikir var ki, məsələn 50 yaşı keçəndən sonra yəni oxumaqla bağlı o qədər də düşünmürük. Amma Koreyada elə deyil. Yəni 70-80 yaşında belə tələbələr görmək olar. Məsələn, mən oxuyanda bizim bir dərsimiz vardı, Koreya və Asiya tarixi dərsi. Bizim qrupda, yəni 80 yaşında bir dənə baba var idi. Mən ilk dəfə çox təəccüblü gəlmişdi, amma yəni bizdən də həvəsli oxuyurdu o dərsləri. Ona görə, yəni Koreyalıların belə çalışqanlığı düşünürəm ki, xaricilərə də motivasiya olur müəyyən qədər və tələbələrə də məsləhət görərdim ki, yəni Koreya oxumağa dəyər. Xüsusən də IT sahəsində və biznes sahəsində marağınız varsa, eyni zamanda mühəndisliyə marağınız varsa, Koreya haqqında düşünə bilərsiniz. Bu sahələrlə bağlı iş tapmağa gəldikdə isə,
biznes və mühəndislik sayəsində işləyən xaricilər daha çoxdur. Amma IT sahəsi belədir ki, bu mənim təbii ki şəxsi fikrimdir. IT sahəsində, yəni karyerlar özləri çox güclü olduğuna görə mən çox da düşünmürəm ki, yəni sırf IT şirkətinə bir yəni xaricinin girmə şansı daha çox olsun. Məsələn, mənim özümün ixtisasım kariyer elmləri olsa da, yəni işlədiyim yer IT şirkətidir, amma yəni ixtisasımla tamamilə əlaqəsiz bir yerdə işləyirəm. Amma təbii ki, mən IT mühəndisləri kimi kod yazmıram. Mənim işim daha çox Amerika və Türkiyə ilə bağlıdır, yəni daha çox datalarla bağlı bir işdir. Ona görə yəni bu nüanslar da var. Amma yəni yenə də deyirəm ki, əgər IT sahəsi biznes və mühəndisliyi oxumaq istəyirsinizsə, Koreyada oxumağa dəyər. Və bir şey də unutdum, onu da deyim. Koreya dövlət təqaüd proqramı, yəni bu proqramın saytına baxsaz, orada ixtisasların siyahısını görəcəksiniz. Yəni burada təkcə texniki sahələr deyil, eyni zamanda humanitar sahələr üzrə də fakültələr var. Yəni onların hər il siyahısı çıxır, hansı universitetdə hansı fakültələr var və tələbələr buna müraciət edə bilər. Bayaq sual gəlmişdi ki, humanitar sahədə oxuyan tələbələr neynəsin? Yəni ümid edirəm ki, bu məlumat o tələbələr üçün də faydalı olacaq. Bu qədər mənim çıxışım. Əgər hansısa sualınız varsa, cavablandırmağa çalışacağam. Təşəkkür edirəm. Çox sağ olun, Güvə xanım. Strukturu çox bəyəndim. Məsəl üçün, mən ara bir ara magistr oxumaq fikirləşirdim. Amerika etmişəm və kariyerim ilə maraqlanmışdım. Məsəl üçün, o vaxtı mənə bu məlumatlar versəz, bəlkə də Amerika yetməzdim. Çünki həqiqətən çox konkret, strukturlu, point by point dəngəsində demiş. İnşallah biz də qaydacaq. Suallar da var, suallar da olacaqdır. Və düşünürəm ki, mən həqiqətən inanıram ki, hər kəs qərbə getməlidir. Məsəl üçün, şərqi sevən adamlar var mənim kimi. Düzdür, mən niyə qərbə getmişim bu sualdır. Amma məsəl üçün, kariyada oxumaq çox maraqlı olar. Və inanıram ki, dostlar da bundan istifadə, bizə qulaqsanlar da bundan istifadə edə bilərlər. Çünki kariyada pulsuz, ödəyişsiz oxuma imkanları var. Mən bildiyim qədərdir və adamlar bundan istifadə eləməlidirlər. Nə qədər ki, bu dövlət proqramları var, nə qədər ki, universitetlərin təqaüdləri var. Hə, yəni ki, oxumaq lazımdır və istifadə etmək lazımdır bundan. Okey, indi bizim növbəti bir qonağımız gələcək. Yəni, kənə yaxın olacaq bizdə. Bizim növbəti qonağımız gələcək. Nicat Behbudov. Nicat çökəlmişsən, deyəsən. Düz başa çıxıləmişsən. Mən Nicatı tanıyıram. 2015-dən 5 il var da. Nicat həmişə belə çalışqan. Oğlum eşdən kimi Nicat gəldi, ağlıyor. Allah saxlasın, doğru ol, sənə də təbrik eləməli. Çox ol. Və Nicat hal-hazırda Amerikada təhsil alır. Mən çox uzatmayacağım, yoxsa bütün çoğunu İlyas fərdindən alacaqdır. Deməli, Nicat, suallar da var, 15 dəqiqə vaxtın var. Mən biləm ki, sən danışmaq olan oldu. Çalış, sizlə tərsə... Suallar üzərində qurabilirsiniz. Bax, bitəndə sənə. Deməli... Tamam, hamıya salam. Özüm haqqında qısa danışacağım. Bayaqdan chatda mini moderatorluq edirəm. Tez-tez şeylər baxıram, suallara baxıram. Amerika haqqında hamıya yazdım ki, not aldım, danışacağım. O suallara cavablayacağım. Onu axırda eləyəcəm. Ondan qabaq qısa məlumat verəcəm sizə. Amerikaya təhsil, magistr daha çox. Magistr təhsili üzrə olan detallar və biraz özüm haqqında danışacağım ki, biləsiniz. Adım Nicatdır. Hal-hazırda Pittsburgh, Pensilvaniya ştatının Pittsburgh şəhərindəyəm. University of Pittsburgh-da MBA təhsil alıram, Master of Business Administration. Və bundan qabaq İqtisad Universitetində Accounting və Audit, mühasibə çatı və audit üzrə təhsil almışam. Yəni, biznes təhsil almışdım. Sonra mən fikirləşdim, MBA mənim karyeramın təzə bir pilləsi ola bilər və getdim MBA eləməyə. Birinci sual hamı tez-tez verir ki, MBA ilə MS-in fərqi nədir? MS, Master in Science, MBA, Master of Business Administration fərqləri nədir? Master of Business Administration, MBA ümumi olaraq dünyada MBA olan insanlar generalist kimi tanırlar. Generalist nə deməkdir? Yəni, biznesin demək olar hər tərəfini bilən insanlardırlar və hər hansısa bir majorları varsa ona fokus olurlar. Məsələn, mən Management Information Systems-ə fokus oluram. Texnologiya sistemləri, mən məsələn, cloud, computing,
data warehouse, bu cür şeylərə fokuslanıram MBA olaraq. Bu MBA proqramıdır. Yəni mənim əslində background-ım biznesdir. MS fərqli olaraq isə ondan. MS hər hansısa bir siz hər hansısa bir ixtisasın konkret expert olursunuz da. Yəni Master in Science in Cloud Computing ola bilər və mən MBA olaraq mən Cloud Computing-ə fokuslana bilərəm. Təbii ki, MS in Cloud Computing o insan Cloud Computer-ın bulut texnologiyalarının içini, çölünü, hər şeyini, software engineering-lə, arxitekturasından hər şeyini öyrənəcək. Mən amma MBA olaraq mən sadəcə qısa olaraq cloud arxitekturası nədir və mən bunu elə bil biraz bird view, yəni daha böyük şəkildə öyrənirəm. Boşu, bu MBA və MS-in arasında olan fərqlərdir və bura başqa ixtisasları da əlavə edə bilərsiniz. Mən özümdə notlar götürmüşəm, tez üstündən gələcəm. Birinci requirement, Amerikaya gəlməyin requirementları. Daha çox master dərəcəsi üçün. Əlbəttə, birinci lazım olacaq sizə IELTS və TOEFL. Hansı sizə rahatdırsa, onu götürəcəksiniz. Heç birini belə üstünlük falan vermirlər. Azərbaycanda daha çox IELTS üstünlük verirlər. IELTS rahatlıqla verə bilərsiniz. IELTS Amerikada demək olar hər yerdə keçir. Hətta pandemiya vaxtında bu testlər olmadığına görə telefonda axtarın Duolingo adında application var. Yeri gəlmişkən Duolingo Pittsburgh-da yaranıb, ofislərdə düz burada yəmin yanındadır. Duolingo-nun həmin o əslində iqradı dil öyrənirsən. Onların English testi var, hətta bəzi universitetlər, mənim də universitetim daxil olmaqla, həmin testin ucə rezultatlarını götürürlər IELTS əvəzinə, yəni bu şansdan istifadə edə bilərsiniz. Amma təbii ki, bilmirəm, indi universitetlər gələn üçün uşaqlar götürəcəklər, yoxsa yox. Requirementlar, deməli, birinci IELTS idi, ikinci GMAT və ya GRE. Masterə gələcəksinizsə, yaxşı universitetə getmək istəyirsinizsə, siz GMAT və GRE verməlisiniz. GMAT və GRE-nin arasında qalırsınızsa, qalmağa ehtiyac yoxdur. GMAT də GRE də hal-hazırda MBA proqramları götürür. Mənim öz MBA proqramımda burada University of Pittsburgh-da götürür. Və University of Pittsburgh Amerikada hal-hazırda 40-cı yerdədir MBA proqramı. Yəni, çox belə möhtəşəm universitet deyil, çox belə aşağı səviyyəli universitetdir. Çünki Amerikada, yəni, belə deyim də, Almanya kimi deyil. Almanya da hamı deyir ki, bütün universitetlər çox yaxşıdır, bütün universitetlər. Burada da bütün universitetlər əlbəttə ki, çox yaxşıdır, amma Amerika təsəvvür edin ki, yəni, bura, necə deyim, dəryadır da sadəcə. Yəni, burada siz tək Amerikalılarla mübarizədə rəqabətdə olmursunuz, burada bütün dünyanın rəqabətdə olursunuz. Burada Filippinli də olacaq, Hindistanlı da, Kitay, Çinli də, Braziliyalı da və siz hamınız təsəvvürün bir yerdə oxuyursunuz və hamınız iş tapmaq çalışırsınız. Yəni, buna görə mən bu pointə necə gəldim? Nəysə, qayıdıram requirementə. GMAT və GRE. Yazıcı saxlayıb, bunları verməlisiniz. Aha, yaxşı universitetə girmək istəyirsiniz, deyirəm. Yaxşı universitetə girsəz, o universitetlərin başqa şirkətlərlə yaxşı əlaqələr olacaq, işi daha rahat tapacaqsınız, hətta şirkətlər sizə gələcək, sizi götürməyə. Yəni, burada, məsələn, Pittsburgh-da Carnegie Mellon Universiteti var. Dünyada top 3-cü computer science degree var. MIT-dən sonra 2-ci, 3-cü yerlərdədirlər bu insanlar. Bu insanların ayaqlarının altında Google gəlir, Apple gəlir ki, biz sizdən uşaqları götürmək istəyəm, onları işi qəbul etmək istəyir. Düzdür, burada Pittsburgh-da, University of Pittsburgh-da əslində hələ deyil, bəzi şirkətlər gəlir bizim ayağımızın altına, amma biz çox vaxt özümüz gedib axtarmalı oluruq. Baxın, Amerikada universitet fərqliliyi budur ki, siz universiteti bitirəndən sonra nə qədər tez iş tapacaqsınız. Və universitet rankinglərinin ilə ən böyük parçası da bu tərəfdən gəlir. Requirementlərə qayıdıram, GMAT dedim, GRE dedim. Fərqi yoxdur, hansı sizə rahatsa onu götürə bilərsiniz. Sonra motivation letter çox önəmlidir. Amerikada ümumiyyətlə danışıq bacarığı, communication ability, sizin özünüzü necə present eləməyiniz çox önəmlidir. Toğrul zəhmət olmasın, mən yazarsam da burada mənim vaxtım bitəndə, mən çox point var burada, qorxuram 15 dəqiqə çatmayayım. Application timeline-ını danışacağım, requirement-lərdən sonra, motivation letter essay dedim, bir də transkriptiniz. Bayaq bir dənə sual gəldi. Transkriptdə Azərbaycanda olan universitetinizin GPA nə qədər önəmlidir? Çox da önəmli deyil, əgər sizin GPA-niz şiddətli dərəcədə çox aşağı deyilsə. Yəni,
məsələn 60-dırsa, 50-dirsə, təbii ki, bu birbaşa sizə red flag, Amerika İngilisində red flag deyirlər ki, bu insan şübhəlidir, niyə 50-60 olsun ki, bu boyda yerdə oxuyubsa, təbii ki, o pis olacaq. Amma yox, 80-90 arasındadırsa və sizin yaxşı iş təcrübəviz varsa, motivation letter yaxşı yazmışsınızsa, GMAT, IELTS, həmçinin bir yerdə package yerindədirsə, GPA o qədər də önəmli olmayacaq. Mənim öz GPA-im Excel məşələndən 93 idi, 100 üstündən. Amma yəni daha aşağı adamla görmüşəm, 75-dən 80-dan gələnlər görmüşəm. Requirementlər bunlar, application timelar. Bunu yanınızda saxlayın, Amerikada universitet yerləri təsəvvür eləyin, stolun üstünə qoyurlar, su qoyurlar. Kim birinci gəldi, hansı butulkanı götürdü? Şu, o insan suyu götürəcək. Və stolun üstündə su butulkası qutarandan sonra heç kimə su qalmayacaq. Amerikada da universitet yerləri hamısı elədir. 100 dənə, 200 dənə klas yeri açılır. Kim birinci apply elədi, kim birinci interview olundu, həmin yeri götürdü, so, klasın yeri bitəndən sonra bütün application sistem bağlanır. Çox universitetlər belədir. Və buna görə də applicationlar roundla olur. Round 1, round 2, round 3, round 4. Nə qədər tez apply elədiniz, o qədər böyük şansınız var ki, Amerikada universitetə qəbul olasınız. Məsələn, hal-hazırda sentyabr ayıdır, düzdürmü? Əslində, sentyabr ayının axırına və ya oktyabr ayının ortalarına qədər round 1 applicationlar bitir. Bu, ən top universitetlərdədir. Məsələn, Harvardlardır, Ivy League-lərdir. Bizim universitetdə, yəni çox belə top deyil, amma yəni onlarda da round 1 bu oktyabrda bitəcək. Mən özüm amma fevralda apply eləmişdim. Yəni təsəvvür eləyin, 2019-un fevralında apply eləmişdim, mən bir ildir buradayım. Mən fevralda apply eləmişdim, yəni ona görə deyirəm ki, mən round 3-də apply eləmişdim, amma yenə qəbul almışdım. Bəlkə də round 1-də qəbul apply eləsəydim, daha çox təqaüd alardım. Yeri gəlmişkən, mən full təqaüdlə oxumuram. Mən harcı 70% təqaüdlə oxuyuram və sizə deyəcəm, həyatımı necə yaşayıram, yəni pul falan necə tapıram. Yəni, ailəmdən falan heç kimdən pul götürmürəm. Biraz kolleqamdan borcu pul götürdüm və onu da yığmışam, onu da qaytara biləcəm. Yəni, mən özüm də belə bir, yəni tam açıq deyəcəm, belə bir varlı ailədən gəlmirəm, orta aşağı gəlirli ailədən gəlirəm. Yəni, bəyək adamlar deyirdi ki, 10 min dollarımız olması gələ bilməyəcək də. Gələ biləcəksiniz, hər şey özümüzdən asılıdır. Təqaüd tapmaq çətinlik və usual process. Aha, təqaüd prosesinə. Mən dediyim kimi 100%-lik təqaüd almıram. MBA təqaüd tapmaq əslində çətindir. Çünki MBA elə bir degreedir ki, gəldin, degreevi aldın, ondan sonra sən gedib özün üçün işləyəcəksən. Sən heç bir şirkətə, ölkəyə bir şey qaytara bilməyəcəksən. Yəni, sənin bütün təhsildən aldığın xeyirlər sənin özü zərbi olacaq. Və helə proqramları əslində təqaüd az verirlər. Təqaüd çox verirlər, məsələn, environmental science oxuyacaqsansa, bəyək biri yazırdı, psixologiya. Məsələn, psixologiya elə yerləri var ki, elə şeylər var ki, məsələn, burada Amerikada psixoloji xəstəliyindən əziyyət çəkənlər çoxdur. Və onun spesifik bir, məsələn, bilmirəm, məsələn, tutalım götürək autizm. Autizm, bilmirəm, psixi xəstəliyi yoxsa. Məsələn, Amerikada autist xəstələr çoxdur. Siz əgər onu burada oxuyub, onun lisenziyasını alsanız, yəni siz burada yaşayacaqsınız. Onun üçün iş tapmaq, məsələn, çox asandır. Və ona bir kədə təqaüd tapmaq daha son ola bilər. Çünki siz cəmiyyətə xeyir verirsiniz. Amma mən MBA olaraq mən nə edəcəm? Gələcəm hansısa bir şirkətdə özüm üçün işləyəcəm, özümə pul qazanacağam. Niyə universitet mənə pul töksün? Yəni siz də özünüzə sual verin. Təsəvvür edin Bill Gates 1000 dolları varsa əlində. O 1000 dolları sizə niyə versin Bill Gates? Və o sualı özünüzdə cavab tapmalısınız ki, universitet vaxtı sizə sual veriləndə siz deyə bilərsiniz ki, siz niyə təqaüdə layiqsiniz? Və təqaüd də dediyim kimi, bəyək dediyim kimi, stolun üstündə təsəvvürlüyün pullar var, doldurublar dollarları stolun üstündə, kim birinci gəldi, apply elədi, kim yaxşı kandidat oldu, o pulları götürəcək, büdcə bitəcək. Mən, məsələn, round 3-də apply elədim, büdcə hələ bitməmişdi, şükürlər, ona görə ala bilmişdim təqaüdü. Təqaüdü necə istəyirsiniz? Çox straightforward. Website axtarırsınız, website yoxsa professorlara yazırsınız. 41 dənə professora yazmışdım mən. Bir dənə də sual gəlmişdi ki, graduate assistant necə tapmaq olar? Graduate assistant əslində ilk gəldiyinizdə tapmaq çox çətindir. Graduate assistant elə bir şeydir ki, siz professor işləyirsiniz, onun testlərini yoxluyursunuz, qiymətləndirirsiniz, adam üçün research falan edirsiniz və sizin tuition fee-iniz
qarşılanır. Birinci tələbə dəfədən tapmaq çətindir, çünki o professor sizi tanımır. Niyə sizə graduate assistantship versin? Mən amma məsələn birinci semestrimi qutaran kimi bir dənə statistika professorum gəldi mənə dedi ki, I want you as my graduate assistant. Yəni özüm mənə dedi, mən heç axtarmırdım. Ha, mən götürmədim, çünki təqaüdümü qarşılanmırdı, sadəcə saatlıq pul ödəyirdi, o da az pul ödəyirdi ona görə. Mən özüm ağdanlıyam, istədim negosiyat edeyim, amma alınmadı. Hə, professorları yazdınız, 41 nəfəri. Deyirsiniz ki, qardaş, mən sizin üçün işləyəcəm, bu sahələri bilirəm, sizin researchlərinizdə rahat iştirak eləyə bilərəm, mənə zəhmət olmasa deyin, sizdə graduate assistantship ala bilərəm, yoxsa yox. Bu bir variantdır. İkinci variant isə siz admission interview-da birbaşa üzvlərinə deyirsiniz ki, mən 3-cü dünya ölkəsindən gəlirəm, Azərbaycandan gəlirəm, mənim bu qədər gəlirim yoxdur. Təbii ki, ağlamırsınız orada, yəni düzgün ifadələrdən istifadə edirsiniz və bildirirsiniz ki, siz təqaüd istəyirsiniz. Və yenə dediyim kimi, niyə sizə təqaüd versinlər? O suala çox mükəmməl cavab verməlisiniz. Çünki inandırım sizi, sizin kimi 100 minlərlə insan var ki, Amerikada təqaüd almaq istəyir. Niyə məhz siz təqaüd almalısınız? Siz əgər onu özünüzə aşılamırsınızsa, özünüzdə hətta bir balaca belə şübhə yaranırsa, siz niyə təqaüd almayacaqsınız? Siz heç vaxt təqaüd almayacaqsınız. Siz özünüzə o qədər inanmalısınız ki, siz təqaüd olacaqsınız və siz özünüzə inanmasanız, heç kim sizə inanmayacaq təqaüd verməyə. Strategiya necə qurmaq lazımdır Amerikaya apply eləmək üçün? 5-6-7 dənə yaxşı universitet seçirsiniz. Yaxşı istədiyiniz universitet. Hamısının application fee-ləri $50-$150 arasında başlayır. Yəni, pulsuz deyil apply eləmək. Ona görə deyil, 5-7 dənə. Yəni, durub 20 dənə universitetə apply eləyə bilməyəcəksiniz Avropada. Avropada da var, amma application fee-ləri, amma daha azdır mən bilə. Nəysə, 5-6 dənəsi yaxşı universiteti seçdiniz, ancaq fokus olursunuz onlara. Mən məsələn top University of Pittsburgh məndə top nömrə 1 idi və şükür Allah hər oranı qəbul aldım. Fokus nə deməkdir? Yəni bu universiteti 50 ayaqlı research edirsiniz də. Yəni LinkedIn-ə baxırsınız, Facebook-una, xəbərlərini oxursunuz, alumnaylarla danışırsınız, hətta orada tələbələrdən tapırsınız və Skype-da onlarla danışırsınız. Siz əgər intervyuda desəniz ki, mən bu şeyləri bilirəm, bu insanlarla danışıram. Mən bilirəm bu dəqiqə University of Pittsburgh-da hansı researchlər gedir və mən onun bir hissəsi olmaq istəyirəm. Siz əgər belə şeylər desəz, inanın mənə bunu çox adam eləmir. Yəni, belə sizə danışanda bəlkə biraz common sense gələ bilər ki, hə də onu hamı eləyə bilər. Amma yəni, bunu çox adam eləmir. Bu cür hərəkətlərlə siz özünüzü qabağı verəcəksiniz application prosesində və inşallah ümidvaram Amerikaya qəbul alacaqsınız. Yəni, bütün bu imkanlardan mütləq istifadə edin. Hər şey bunun içində də bu. Kompüterin. Oturun, bayaqdan hamı deyir Google. Google hamımızın ən böyük dostudur və ehtiyac yoxdur başqa heç bir şeyə. Mən yenə də sizə deyirəm. Professorlar haqqında dedim. Biraz tez-tez danışıram, çünki çox pointlər var idi burada. Mən bu video bitəndən sonra Toğrul icazı verərsə, mən öz YouTube-dakı Amerikada təhsil videomun da linkini göndərərəm. İndi göndərmədim, çünki buradakı adamlar ora getməsini istəmədim. Göndərərəm, siz o videoya baxarsınız. 20 dəqiqəlik videodur. Mən öz təcrübəm haqqında daha çox danışıram orada. Orada hər şeyi detallarına kimi danışıram. Təqaüd barədə final bir şey demək istəyirəm ki, təqaüdlər sizə veriləndə, sizə bir tutalım 60% təqaüd veriləndə təqaüd burada maaş kimidir. Amerikada demək olar 90% hər şey negotiable-dur. Yəni siz burada negotiate edə bilərsiniz. Azərbaycanla nə negotiate edə bilərsiniz? Danışa bilərsiniz də, qiymət öldürə bilərsiniz. Yəni biraz daha çox təqaüd ola bilərsiniz. Bunu mən elədim. Bunu mən düz 3 dəfə, mən təqaüdümü düz 3 dəfə qaldırmışam. Yəni birinci verdiyi təklifləri qəbul eləmədim. Biraz dedim ikincini artırın. İkincini artırdılar, sonra dedim yəni, yaxşı artırmadınız, zəhmət olması bir az da artırın. Üçüncü təklif gəlini dedim, hə, okeydə, ağ eləməyim və həmin o təqaüdü götürdüm. Bu, əgər mən belə pis çıxmasın, başım boş olsaydı, durub belə intervyudə danışmasaydım, heç nə deməsəydim, bunlardan istəməsəydim və ən əsası, təqaüd əvəzinə mən universitetə nə qaytaracam? Onu düzgün communicate eləmədimsə, heç kim mənə təqaüd verməyəcəkdir. Və mən orada həmin strategiyada uddum. Toğrul mənə deyir, 2 dəqiqəm var. Okay. Burada mən suallarda yazmışam.
Toru, istəyirsən, sən sualla, mən istəyirəm bu suallara cavab verim Q&A bölməsində. Onlara cavab verəcəm. Deməli, amma sualları verəm bayaq Facebook'da olan. Toru, zəhmət olmasa chatda yazarsan da bitirəm. Amerikada məzun olduqdan sonra iş axtarmaq üçün vaxt verirlər. Verirlərsə nə qədər müddətlik verilir? İş axtarmaq müddəti. Baxırıq sizin proqramınıza. Əgər proqramınız STEM proqramıdırsa, Science, Technology, Engineering, Math, yəni hər hansısa spesifik texniki biliklə oxuyursunuzsa, siz universitetinizdən sonra 3 iliniz var ki, işləyəsiniz. Mən amma MBA-yəm, mənim heç bir STEM şeyim yoxdur. Disclosure'ım yoxdur. Ona görə mən ancaq bir il alacağım. Yəni, həmin o bir il içində mən Amerikan vizasına technically apply eləməliyəm və Amerika vizası ümid edirəm. Lotereyadan adam çıxandan sonra burada yaşaya bilərəm. Onu demək istəyirəm ki, yəni, əgər texniki fəndən gəlirsinizsə, software engineering falan gəlirsinizsə, bura Amerikadır və burada həmişə software-in, yaxşı software engineer-ə iş var. Və o 3 il sonra, 3 il iş tapa bilirsiniz, işləyə bilirsiniz öz universitetinizdən. Sonra son bir sual və sonra bitirim, Toğrulay götürəcəm. Sizcə Azərbaycanda ingilis dilində təhsil alıb, universitetdən ingilis dilində təhsil aldığıma dair sənəd alıb, üstünə də IELTS alsam, Amerikaya gəlmə şansım artarmı? Aha, Azərbaycanda ingilis dili təhsil alanlar, içi də mən. Mən İqtisad Universitetində ingilis dilində təhsil almışam. Bu sizin universitetinizdən asılıdır. Universitetə yazın, deyin ki, IELTS əvəzinə öz universitet transkriptimi verə bilərəmmi sizə? Göstərin ki, siz ingilis dilində oxumusunuz. Əgər hə desələr, onda heç IELTS verməyinizə ehtiyac yoxdur. Çox sizə çox daha yaxşı. Və intervyuda siz öz ingilis dilində təhsil aldığınızı mention edə bilərsiniz. Vurğulayın ki, mən 4 il ingilis dilində təhsil almışam. Mən heç vaxt problem olmayıq ingilis dilində akademik şeyləri başa düşməyə. Mən ingilis dilində essay yazmışam, prezentasiya eləmişəm, öz tezisimi ingilis dilində yazmışam və mən son 4 il həyatım ingiliscə olub. Siz bu şeyləri desəz universitetə, they will be impressed. Yəni onlar biraz şey olacaq ki, ha, okey, bu insan də hindistanlılar da əslində ingilis dilində təhsil alanlar çoxsu, çinlilər də. Yəni siz də özünüzü elə bir qabağa gətirə bilərsiniz. Toğrul, mən anım istəyirsən. Mikrofonu açım. Əla, Nicat. Mən Nicatı tanıyıram ki, Nicat elə. Nicatı ona görə axıra salmışdır. Nicatın enerjisini bilirəm. Özü demiş, indi ağdamlıdır və adam satmağı bacarır. Görürsünüz, hətta Amerikada təqavitlə bağlı belə ağdamlı skill-lər çox vacibdir. Mütləq, mütləq. Yəni, mən çox sevinirəm ki, bu barədə biz eyni fikir paylaşırıq. Yəni, ümumi olaraq, yəni, təqavit elə bir şeydir ki, də, yəni, adam, sən həqiqətən diribaş olmalısan bu prosesdə və bilməlisən ki, qarşı tərəf nə istəyir, çox vacib şeydir. Məsələn, mən bilməyənlər üçün deyim ki, mən Amerikada oxumuşam Fulbright təqavidindən, Fulbright da kifayət qədər rəqabətçi bir təqavidir. Amma ki, yəni sən bilməsən kimsən və qarşı tərəfin nə təklif edə bilərsən, o sənə onu verməyəcəkdir. Əlqərəz, biz sənin qarşısında 5 dəqiqəyə, okey. İndi bizim bir dənə hədiyyəmiz var. İndi Fəhruz gələcək bura. Fəhruz hədiyyəni elan edəcək. Sonra da biz Q&A session-ə gedəcəyik. Suallarınızı hazırlayın Günlər xanıma və Nicat bəyə. Fəhruz, buyur. Hər kəsə bir daha salamlar. Deməli, əvvəldə söz verdiyimiz kimi bizim hədiyyəmiz necə olacaq? Deməli, hal-hazırda Instagramda post paylaşılacaq bizim Career Guide Instagram səhifəsində və Career Guide Instagram səhifəsində olan suala siz sayədə düzgün cavab yazırsınız və o suala deməli o suala düzgün cavab yazan insanlar içərisində rəylər 3 nəfər təsadüfi proqramı seçiləcək və 3 nəfər bizim hədiyyə qazanacaq. Hədiyyələrimiz nədən ibarətdir? Birinci hədiyyəmiz bir təqaüd proqramına ödənişsiz müraciət, tam təmanatsız müraciət. İkinci hədiyyə bizim xidmətlərdən 50% endirim. Üçüncü hədiyyəmiz isə motivasiya məktubunun yazılması. Dostlar, sizin 15 dəqiqə vaxtınız var. 15 dəqiqə ərzində düzgün cavabı yazan şəxslər arasından 3 nəfər təsadüfi proqram vasitəsilə canlı yayımda Career Guide Instagram səhifəsinin canlı yayımda seçiləcək. Hər birinizə uğurlar. Məndən bu qədər. Bəli, çox sağ olun. İndi xahiş edirəm Qəmər, bizə Günlər xanımdan Nicat bəyə qaytarın. Burada artıq suallar var. Instagram səhifəsi Career Guide. Burada yazılıb səhifədə görürsünüz. Yəni ki, Career Guide nöqtə aşağı xətt az. Nicata burada sual verilər ki, Nicat, ağdağım olmaq üçün hansı imtahan vermək lazımdır? Ağdamlı olmaq üçün ağdamlı olmaq lazımdır. Yani, düz deyim, mən ağdamda doğulmamışam, amma yəni... Qanımlı var, qanımlı var. Okay. Hə, qanımlı var.
Birinci günlər hamı suallarla başlayaq istəyirsiniz. Deməli, Koreyada mexanika mühəndisliyi magistr təhsil üçün hansı universitetlər məsləhətdir? Bu sahə ilə bağlı məsləhət görəcəyim universitetlər İnha Universiteti ola bilər. Seulda yox, İnchon şəhərində yerləşir. Ən yaxşı universitetlərdən biri hesab olunur bu sahədə. Seul Universiteti, Yonsei Universiteti, Koreya Universiteti. Əslində, bu üç universitet Qay Universitetləri adlanır. Yəni, Koreyanın ən çox universitetlərdir. Düzün desəm, bu sahə, yəni bu üniversitetlərə tələbələr çox sənət verdiyinə görə biraz ola bilər ki, bu universitetlərə qəbul mümkün olsun. Amma qeyd elədiyim İnha Universiteti və yaxud da Pohang Universiteti, o da başqa bir şəhərdədir. Bu universitetləri yəni təcrübədən, yəni müraciət edə bilərsiniz. Okey. Bir dənə sual verim. Özümə də maraqlıdır və bu sual ikinci verilibdir. Ümumiyyətlə, Koreya dilini necə öyrənmək olar? Yəni, self-study mümkündür, belə bir şey, bu dillə. Belə deyim də, Koreya dilin Azərbaycan dilinin söz sırası eynidir. Ona görə ilk başda öyrənmək o qədər də çətin deyil. Amma belə bir şey var ki, Koreya dilində, deməli, dilin 70% Çin mənşəli sözlərdən ibarətdir. Belə olur ki, məsələn, bir dənə hieroqlifi Koreyalılar, Çinlilər və Yaponlar məna olaraq eynidir, amma səslənmə olaraq fərqlidir. Və Koreya dilində akademik səviyyədə bu Çin mənşəli sözlər daha çox istifadə olunur. Yəni, onlar hieroqlifin səslənməsinə uyğun özlərinə söz yaradıblar, belə deyim də. Ona görə akademik səviyyə daha çətindir. Amma self-study-nə müəyyən qədər öyrənmək olar. Yəni, akademikə qədər çətin olar, yəni sadəcə Azərbaycanda öyrənmək və heç bir Koreyalı ilə konuşmadan öyrənmək. Amma orta-orta o qədər məncə yəni, intensiv olaraq məşğul olmaqla öyrənmək olar. Çox da çətin olmaz deyə düşünürəm. Burada bir dənə qəşəng sual veriblər. İkinci layiqli sualində deyirlər ki, bəs bir Azərbaycanlı olaraq, bir xarici olaraq, yəni bir Azərbaycanlı olaraq da xarici ölkədə həm yaşamaq, həm oxumaq nə qədər çətindir? Mən cavab verim, yoxsa istəyirsiniz? Buyurun, çox sağ olun. Məncə, müəyyən qədər çətindir təbii ki, yəni öz ailəmizdən aralıyıq. Yəni, məsələn, mən öz adıma danışım, yəni Azərbaycandan neçə min kilometr uzaqdayam. Amma, yəni, dəyər məncə. Çünki insanın, yəni, özün həm fərdi inkişaf üçün, yəni, fikirləşirsən ki, mən bunu elədim, mən bunu bacardım. Yəni, insan müəyyən qədər bu mühitdə özü-özünə motivasiya ola bilir. Ona görə, yəni, məsləhət görərdim ki, yəni, belə bir təcrübənin etmək. Nicad? Mən də cavablayım. Amerikada Azərbaycanlı olaraq oxumaq təbii ki, öz-özdən asılıdır. Mən deyərdim, çox çətindir və həm də çox asandır. Çox asandır, çünki sizin kimi burada Amerikada immigrantlar çoxdur. Amerikaya qıraqdan gələn adamlar çox olduğu üçün siz yəni özünüzü biraz belə şey hiss eləmirsiniz də. Yəni mən kənarda qaldım kimi hiss eləmirsiniz. Burada inclusivity çox yaxşıdır. Çətindir niyə? Çünki şiddətli rəqabət var hər şeydə. İş tapmaqda, universitetə girməkdə, təqaüd almaqda, nə bilmə, hətta adicə restorana gəlib sırada durub yemək almağa bilə. Hər şey rəqabət var olduğu üçün biraz psixoloji olaraq, hətta hərdən fiziki olaraq dayaqlı olmalısınız ki, yəni visionunuz olmalıdır ki, bayaq Günay xanım dediyi kimi, vision olmalıdır ki, da mən məsələn bir il öz evimdə tək qalıb, yemək pişirib, öz başıma qala biləcəyimi yoxsa yox. Bu varsa sizdə, hə, asan olacaq sizə. Okey. Günay xanım, burada deyirlər ki, bəs Günay xanım hansı ixtisas üzrə təhsil alıb? Azərbaycanda Koreya dili üzrə tərcümə fakültəsində oxumuşam. Koreyada isə Koreya Elmləri Fakültəsində. Bu arada onu da deyim ki, oxuduğum universitet Koreya Xarici Dillər Universiteti və Koreyanın yeganə universitetidir ki, orada Azərbaycan Dili Fakültəsi var. Türk-Azərbaycan Dili Fakültəsi. Hətta bizim Rövşən İbrahimov tanıyırsınız professor, yəni orada dərs verir. Azərbaycan dili də siyasətlə bağlı dərs keçir uşaqlara. Super. Nicat, bir dənə sual veriblər ki, burada ödənişsiz MBA var Amerikada ümumiyyətlə. Var. Mənim klasmetlərim var ki, full təqaüd alıblar MBA-yə. Hindistanlıdırlar. Niyə Hindistanı deyirəm? Yəni, adamlar vəhşidirlər də sadəcə. Çox yaxşı belə, necə deyim, bura çox yaxşı Hindistanlılar gəlir. Mümkündür. Özüzdən asılıdır, GMAT skorunuzdan asılıdır və motivation letter, iş təcrübəsi falan bunlardan asılıdır. Amma yəni, mümkündür. Çətindir, amma mümkündür. Sən bizdə belə bir şey var, bax, yəni
baxmayaraq ki, biz zaten tam fərqli ixtisaslarda, ştatlarda oxumuşuq da, sən ilk yaranan təəssürat sırf budur, dostlar. Anormal rəqabət. Sən biz Hindistanı deyəndə təəssüf ki, biz onları underestimate edirik də. O millət həqiqətən çox çalışqandır. Və yəqin ki, necə siz də gördüyünüz eyni şəkildə, yəni məsəl üçün 10-15 nəfər, 5 nəfər bir otaqda qalır. Amma adamların GPA-ləri möhtəşəmdir də və baxırsan ki, həqiqətən çox yaxşı nəticələrdə burada. Bax, burada nə suallar var? Deməli, let me see. Tak. Siz neçə universitetə apply eləmişsiniz, Nicat müəllim? 7 dənə 6 dənə universitetə apply eləmişdim. 6 dənə universitetə. Şuan var, yəni qəbul almaq asandır ya Amerika universitetlərinə. Təqaüd almaq da əsas problem. Qəbul almaqda çətinlik çəkməyəcəksiniz. Okay. Günlər xan, bir dənə belə bir sual verim. Ümumiyyətlə Koreyada ödənişli təhsil almaq istəsəm nə qədər xərc çıxacaq? Bu düzü ixtisasa görə də dəyişir və universitetin Seulda və ya başqa şəhərdə yerləşməyinə görə dəyişir, amma Seulda ortalama hardasa bir semestr $4,000-dan başlayır ortalama. Okay. Bir dənə sual verim ikinizə. Bu sual bəlkə verilməyib, amma məncə vacibdir. Ortalama yaşam xərci nə qədərdir aylıq siz yaşadığınız şəhərlərdə? Tələbə kimi gəlirsinizsə, hardasa $1,000 filan tələbə kimi yaşamaq olar. Bunun içində ev pulu, yəni kommunal filan, yemək filan hamısı daxildir. Amma artıq iş həyatına başlayandan sonra bu artır, yəni $1,500-$1,800 olur. Amerikada çox, çox önəmlidir hansı şəhərdə qalmağın. Əgər New Yorkda qalacaqsansa, bir kofe balacaq, cup coffee $10-$15. Amma Pittsburgh-da yaqalacaqsansə, mən burada $4 da coffee alıram, $5 da coffee alıram. Mən Pennsylvania-da Pittsburgh şəhərində qalıram. Mən elə bir aylıq budget qoymuşam özümə. Haradasa $400, $500-a yaxın evə pul ödəyirəm. $600-$800 yaxın yemək falan pulum çıxır. Hətta hərdən çöldən də zakaz edirəm yemək gətirməyə. Belə deyərdim, $1,000-a yaxın Pittsburgh-da, Pennsylvania-da çox böyük hərflərlə, ancaq bu şəhərdə bu qiymətini yaşaya bilərsiniz. Gəlib San Francisco, Kaliforniya-da qalacaqsınızsa, bunu 3 dəfə qaldırın. Razıyam. Günlər xanım, sizlə necə əlaqə saxlamaq olar? Belə bir sual var. Mənə Instagram-dan yaza bilərsiniz və yaxud da YouTube kanalım var, Nar İnsaul. Oradan yaza bilərsiniz. Instagram səhifəm isə sizin yəni postun altında da qeyd olunub, oradan yaza bilərsiniz. Yes. Nicat müəllim, siz evlisiniz, belə bir sual var. Zarafat edirəm. Tak, deməli, deməli, Amerika üçün soruşuram. Sizcə exchange-də iştirak etmək daha plus sayılır, yoxsa burada ortalamanı yüksək saxlamaq? 100%, 100%. Exchange-də çox önəmlidir. Amerikada qlobal olan insanları çox sevirlər. Yəni, siz bilmirsiniz ki, burada mən deyə bilirəm ki, 5 dənə dil bilirəm. Yəni, hansı ki, faktdır. Fransız dilində, Rus dili, Türk dili falan hamısı əlavə eləyəndə. Yəni, bu uşaq, yəni, Amerikada buna çox yaxşı baxırlar. Yəni, belə şeylərdən istifadə edin, belə taktiklərdən istifadə edin. Azərbaycandan nə qədər çölə çıxsaz, hər yerdə o sizə kömək eləyəcək. Nəinki Amerikada, hər yerdə, bütün dünyada. Günlar xanım, Koreya universitetlərinin təqaüdlə qəbul zamanı iş təcrübəsi çox mu önəmli başlayır? Magistr və doktoratura üçün. Deyərdim ki, hə, amma məsələn, onsuz da yəni Koreya dövlət təqaüd proqramı ilə yəni, müraciət edən öz tanışlarıma baxıram. Yəni, bakalavra bitirib müraciət edən tələbələr çoxdur, yəni heç bir iş təcrübəsi olmadı. Mən özüm, yəni, sıfır iş təcrübəm var idi. Yəni, iş təcrübəsi olanlar da var, amma əksəriyyəti məncə yoxdur. Okey. Mən deyəm, onu bir dənə qeyd edim ki, bax, fərqi yox, hansı ölkə universitetə apply edirsən, iş təcrübəsi həmişə böyük bir üstünlükdür. Çünki iş təcrübəsi olan insan artıq daha konkret bilir ki, nəyə görə bura məşq edir və adamın səriştələri var. İndiki əmək bazarı səriştə istəyir, bir istəmir. Okey, Amerika ilə bağlı bir sual var. Amerika və Azərbaycanda yaşadığınız deyəndə, yox, bari şeydin, tanıyan olur. Doğru, məndən burada çoxlu suallar var, mən onlar onlardan şey eləyəm. Ümumiləşdirib, bir iki dənəsən cavablandıra bilərsən, bəli. Aha, tamam. Ümumiləşdirim, Amerikada universitetdən sonra iş həyatı barədə çox adamlar sual verdi. Mən computer science oxumamışam, mən accounting oxuyub MBA-ya gəlmişəm. Bəyək dedim, mühasibə doğru MBA-ya gəlmişəm. Burada iş həyatının əsas 2-3 dənə yeri var. LinkedIn çox önəmlidir,
dəhşətli dərəcədə önəmlidir Amerikada networking eləmək. Bizdə daydalıq deyirlər, amma burada elə deyil, burada networkingdir. Sonra ikinci, burada hər universitetinin career ofisi olur, çox önəmlidir onlarla əlaqədə olmaq. Üçüncü, burada volume applicationlar çox önəmlidir. Yəni, çoxlu apply eləyib, amma quality apply eləyib. İşləri apply eləmək çox önəmlidir. Nə qədər çox insanı tanıdınız, o qədər daha asan olacaq sizə. Və dediyim kimi, burada hər adama iş var. Hər işə, bir nəfər vermişdi, programming ölüb Amerikada, yoxsa yox. Programming, coding, software engineering Amerikada, nəinki Amerikada, heç yerdə heç vaxt ölməyəcək. Sadəcə texnologiyalar dəyişir. Yeni texnologiya öyrənməli olacaqsınız və hər təzə dillər, proqramlaşdırma dilləri falan gəldikdə onları bilmək olarsınız. Məsələn, indi Python çox öyrənirlər, amma Python belə baxanda 10 il, 15 il qabaq elə çox istifadə olunmurdu. Yəni, bu cür yeni texnologiyalar bilsəz, Amerikada iş tapmaq sizə asan olacaq. Okey, bir dənə də sual var buradaki. Deməli, Koreyada ikinci bakalavr təhsili, təqayüdlü bağlı məlumat verin, xayiş edirəm. Bir də MBA təqayüdlü mümkündür. İkinci bakalavr təhsili, yəni Azərbaycandan Azərbaycanda bakalavr oxuyub, bura gələn uşaqlar var, amma çox deyil. Məncə, yəni o sizin yəni, nə qədər yaxşı ortalamanız və study planınız, dil bilgiləriniz bundan asılı bir şeydir. MBA bəli, bu sahədə də yəni təqaüd proqramları çoxdur. Okey. Burada bir IT GitHub hesablarınızı aktiv çox aktiv olmalıdır. Bu başa düşməli məsələ. GitHub hesabları çox önəmlidir. Əgər software engineering, coding, programming şeylərə apply edirsinizsə və portfolyonuz varsa, öz GitHub portfolyonuzu mütləq öz rezümenizdə mention eləyin. Hətta nəinki GitHub, məsələn, Kaggle.com var, Amerikada da məşhurdur. Kaggle coding competitionları eləyir, coding yarışmaları eləyir. Əgər o yarışmaları bitirirsinizsə, neçənci yerləri tutursunuzsa, portfolyonuzu çalışın, maksimum şəkildə gücləndirin və GitHub və Kaggle, indi çatda yazacağım, onlardan ən böyükləridir. Bir dənə, iki dənə Koreya barədə sual, bir dənə Amerika barədə sual deyək və yavaş-yavaş bağlayaq. Koreyada əgər GPA 80% deyilsə, tam təqaüd proqramını mərcə edə bilərikmi? Ya da başqa hansı təqaüd proqramını mərcə edə bilərik? Magistr. Koreya dövlət təqaüd proqramı, yəni 80-dən aşağı götürmür. Hətta yəni öz tanışlarım da var. Yəni 78-dən də götürməyiblər, nə qədər iş təcrübəsi olsa da. Amma digər universitetlərlə bağlı dəqiq deyə bilməyəcəm. Yəni bunu ən yaxşı olar ki, özünüz oxumaq istədiyiniz universitetə e-mail yazıb soruşsanız, onlar sizə daha dəqiq cavab deyə bilərlər. Bir də burada sual var ki, bəs KGSB və KGS arasında fərq nədir? Bildiyim qədərilə hər ikisi scholarship-dir. Ancaq dəqiq bilmək istəyirdim ki, hansı master üçündür? KGS bilmem. KGS. Elə bir şey var da bilmem. KGS eşitməmişəm. KGSB dediyim kariyerdə və təqaüd proqramının, yəni ingilisində. Yəni orada həm magistr, həm bakalavr, həm doktorantur üzrə müraciət edə bilərsiniz. Okey. Burada bir dənə sual var. GPA 98-dir, amma ancaq iş və könül təcrübəsi yoxdur. Yəni, təqaüd qazanmaq olar, hə olar, məsələn, Şərqi Avropada tapmaq olar. Amma ki, hər bir halda, yəni, əgər bir insanın təcrübəsi yoxdursa, məsələn, mən işə götürənəmsə və yaxud magistr proqramını qəbul edənəmsə, mən bu maraqlı deyil o qədər də. Çünki mənə daha çox maraqlı ki, adam işləyib, təcrübəsi var, ən azı bir il təcrübəsi var. Ona görə də sizin özünüz üçün də yaxşıdır ki, siz işləyəsiniz, başa düşürsünüz ki, sizə nə lazımdır bu həyatda. Yəni, sadəcə bakalavr diplomunu alıb, gəlib ikinci magistr diplomunu almayasınız. Okey, burada bir dənə sual var, Nicad. Ki, bəs Amerikada psixologiya oxumaq nə qədər yaxşı seçimdir? Çox, çox, çox yaxşı seçimdir. Yenə deyirəm, biraz pis səslənir, amma Amerikada bu cür xəstəliklərdən əziyyət çəkən çox insanlar var və ona görə də Amerikada hər cürə həkim çox yaxşı qazana bilir. Çünki Amerikanın biraz healthcare-i biraz problemlidir, əslində çox controversial bir topikdir. Burada insurance-dır, nə bilim, sığortadır falan, bu işlər çox kompleksdir. Ona görə həkimlər və skilled həkimlər, çox yaxşı həkimlər. Və sizə bir şey deyim ki, mən Amerikada hələ getmişəm də, indi nə bilim, dişimə görə olub, basketbolda ayağıma görə olub getmişəm. Mən hələ Amerikalı həkim görməmişəm. Amerikada olan çox həkimlər xaricdən gələn çox ekspert adamlardır. Yəni, adlarına falan baxanda görürəm də, ya Ərəbistandandılar, ya Hindistandandılar, ya Kitaydandılar. Yəni, imigrant həkimlər çoxdur, psixoloqlarda ümid edirəm, yəni 100% çox olacaq. Yəni, çox perspektivli sayılır.
Burada bir tane sual var ki, iş təcrübəsi ixtisasım üzrə olmalıdır, yoxsa hər hansı bir sahədə işləmək scholarship qazanmağa kömək edə bilər? Kariyerle bağlı. Mən də bu biraz bilmirəm bu suala necə konkret cavab vermək olar. Amma mən də sizin ixtisasınız daha doğrusu oxumaq istədiyiniz ixtisas üzrə iş təcrübəniz varsa təbii ki bu sizə daha çox kömək olacaq. Başqa sahələrdə məncə o müftülər heyətinin yəni ona asıl olan bir şeydir məncə. Mən də qoşularam o fikirlərə. Bir dənə də şey var ki, sizin əlaqəli iş təcrübəviz yoxdursa, siz okay, o iş təcrübəsini necə təqdim edəcəksiniz? O çox önəmlidir. Siz çox balaca işlər görə bilərsiniz, amma siz əgər onu düzgün communicate edə bilirsiniz, rejiminizi düzgün göstərə bilirsinizsə, çox önəmlidir. Okay. Bir də son sual götürək. Koreyada təhsil alacaq biri üçün ingilis dili kifayət deyil elə. Koreya dili də vacibdir. Bəli, bəli. Mən deyərdim ki, Koreya dili ingilis dilinə yəni eyni səviyyədə vacibdir. Çünki bayaq qeyd elədiyim kimi, yəni öz dərslərimdə də görürdüm ki, yəni bizim ixtisasın dərslərinin 90% əsas ixtisas dilimiz bizdə Koreya dili olsa da, yəni bəzi yəni materiallar ingilisində idi, amma müəllim prezentasiyanı Koreya dilində izah edirdi. Yəni ona görə eyni səviyyədədir deyə bilərəm. Okey, Nicat, bir dənə axırıncı suala cavablandır, zəhmət olmasa. Sən bəli, bəli. Suallardandır. 6 dənə universitetə hansı var idi səndə? Çatda yazım da, onu da burada. University of Pittsburgh, Illinois State University, University of New Mexico. 4 dənə bunlar yazımda da, çatda yazarım indi. Okey, yaxşı. Oldu, əziz dostlar, qardaşlar, bacılar, çox sağ olun. Təndir Talks'un ilk versiyasını qonaq olduğunuz. Ümidvaram ki, bəyəndiyiz. Yəni ki, onlayn idi, ilk dəfə də StreamYard elədik və düşünürəm ki, maraqlı oldu. Çox maraqlı spikerlərimiz var. Çox sağ olun, dostlar. Çox sağ olun. Vaxt ayırdınız. Günlər xanım, Nicat müəllim. Çox sağ olun, Günlər xanım, Yaşar müəllim. Həqiqətən çox əl oldu. Mən həqiqətən də bax, yəni baxmayaraq ki, mən də oxumuşam, amma hər zaman fərqli bucaqlardan nəsə əldə eləmək çox maraqlı oldu. Dostlar, bizi izləyənlər çox sağ olun. Save eləyəcəyik inşallah. Bildiyimiz qədər ən azı save eləməyə çalışacağıq. Bilmiyorum necə olacaq, amma və Tender Talks'un növbəti çıxışları olacaq. Ən azı yəqin ki, yeni ilə kimi birini deyəcəyik. Görmək istədiyiniz spikerlər varsa, onları da təqib edərsiniz. Oldu. Özünüzdən müğayyət olun. Təşəkkür edirik. Allah'ım azam. Sağ olun. Sağ olun. Sağ olun.